Aktual gündəm efirdədir. Bugün Azərbaycan tarixi üçün əhəmiyyətli bir gündür. Azərbaycan tarixinin dəyişdiyi bir gündür. Bugün Azərbaycanda Anım Günü kimi qeyd olunur və saat 12:00-da Azərbaycanın hər yerində şəhidlərin xatirəsi bir dəqiqəlik sükutla yad edildi. Ölkə ərazisində nəqliyyatın və piyadaların hərəkəti dayandırıldı. Avtomobillər siqnal verdilər, gəmilər, yerüstü qatarlar da fit verdilər və Azərbaycanın ərazi bütövlüyü uğrunda şəhid olmuş şəxslərin xatirəsi anıldı. 27 sentyabr günündə, Anım günündə Azərbaycan prezidenti də şəhidlərimizin xatirəsini Gəncədəki memorial kompleksdə yad edibdir və bununla bağlı artıq görüntülər də var. Eyni zamanda Azərbaycanda müxtəlif yerlərdə bu tədbirlər keçirilir. Bakı şəhərində istər Zəfər parkında Azərbaycanın istər rəsmi dövlət nümayəndələri, istər qonaqlar, istərsə də şəhər sakinləri parka ziyarət edirlər. Eyni zamanda ziyarət həm ailə üzvləri tərəfindən, həm də rəsmi qurumlar tərəfindən hərbi memorial məzarlıqda davam edir və orada da şəhidlərin xatirəsi bir dəqiqəlik sükutla yad edilibdir. Eyni zamanda bugünkü gün Xankəndidə, Ağdərədə və Xocalıda da şəhidlərin xatirəsi bir dəqiqəlik sükutla anılıbdır. Artıq müxtəlif bölgələrdən də görüntülər gəlir. Bütün Azərbaycan boyu insanlar doğmalarının əzizləri uyduqları şəhidlər xiyabanlarına yönlənir və eyni zamanda zəfər parklarına gedib şəhidlər qarşısında öz ehtiramlarını bildirirlər. Və sözsüz ki, bugünkü günə 5 ilin artıq tarixdir, 5 il özü böyük bir tarixdir və nəzərə alsaq ki, bu 5 ildə Azərbaycan tarixində kifayət qədər böyük hadisələr baş verdi. Ona görə də daha böyük anlamda yanaşmamıza ehtiyac var. Mən istərdim qonaqlarımızla biz həm 27 sentyabr anım, qürur və böyük qayıdışın başlanğıc bir günü kimi qeyd eləyək. Eyni zamanda 27 sentyabrın Azərbaycan xalqının taleyinə, Azərbaycan dövlətçiliyinə, hər birimizin həyatına gətirdiyi məqamları da birlikdə müzakirə edirik. Qonaqları təqdim edeyim. Qüdrət Həsənquliyev Milli Məclisin deputatı, Sevinç Fətəliyeva Milli Məclisin deputatı, Jalə Əliyeva Milli Məclisin deputatı və Rasim Musabəyov Milli Məclisin deputatı. Xoş gördük sizi. Xüsusi bir gündə görüşürük və icazə verirsə mən birinci Rasim müəllimdən başlayardım. Rasim müəllim, Azərbaycan tarixinin dəyişdiyi gün kimi dəyərləndirilir və siz də bu tarixin böyük bir hissəsini yaşamış insanlardan birisiniz. Sizin üçün nə dəyişdi? Əslində bu demək olar hələm ki, bu tarixi dəyişən bir gün oldu. Onları ki, fərz edirəm ki, Azərbaycan o müharibəni başlayaraq ərazi bütövlüyünü təmin etməklə öz tarixin dəyişdi. Biz hamımız bu müharibədən sonra, qələbədən sonra başımızı uca saxlamaq imkanı qazandıq. İnanın mənə, mən bir çox görüşlər, beynəlxalq konferanslar, danışıqlarda iştirak edərəm. O, birinci Qarabağ müharibəsində bizim məğlubiyyətimiz daimi elə bir böyük bir yük kimi bilirik ki, haqq bizim tərəfdədir, beynəlxalq hüquq bizim tərəfdədir. Ancaq boynumuzu aşağı əyən bir yük kimi var idi. Bu qələbə, başlanan müharibə və qələbə başımızı uca saxlamağa imkan verdi. Cənab Prezident bugünlə bağlı paylaşma edib, orada mənim diqqətimi cəlb edən bunun bir yanaşması oldu ki, igidləri itirdik. Vətən uğrunda vuruşdular və təsəlli verən bir şeydir. Onlar qələbə naminə öz həyatlarını demək olar ki, vətən yolunda qurban verdilər. Buna görə Allah rəhmət eləsin hamıya və əsas budur ki, onların bu demək olar ki, qurbanların nəticəsi qələbə oldu. Rasim, çox sağ olun və mən bayaq da qeyd elədim ki,
həmişə ikinci şəhidlər xiyabanı kimi qeyd edirdik, amma artıq ad dəyişdirilibdir və hərbi memorial məzarlıq olubdur. Hərbi memorial məzarlıqda yenidən qurma işləri də həyata keçirilib. Biz Baku TV olaraq görüntülərə baxdıq və indi bütün səhər saatlarından başlayaraq Baku TV-nin xüsusi müxbirləri oradadılar və oradakı hadisələri də göstərirlər. Yenidən qurma işlərin nəticəsində Vətən müharibəsini simvolizə edən 44 metrlik monumental abidə də ucaldılıbdır. Və sözsüz ki, bütün bunlar bizim ehtiramımızın, bizim sayğımızın məntiqi nəticəsidir. Eyni zamanda da bizim heç vaxt verə bilməyəcəyimiz bir borcdur o insanların qarşısında, o ailələr qarşısında. Çünki Azərbaycan xalqının xilasını öz canları ilə, qanları ilə həyata keçirən şəxslərə hər zaman hər bir Azərbaycanlı borcludur və bugünkü gündə hər birimiz bu mənada səfərbər olmuşuq. Jalə xanım, əslində biz bugün qəhrəmanlığımızı və nailiyyətlərimizi deyirik, amma hər biri ailə idi, hər bir itki idi və Azərbaycan xalqı, Azərbaycan dövləti müharibəni istəmirdi. Biz son ana qədər də, hətta bax bugünkü günün özünə qədər də müharibə olmasın deyə çox çalışdıq. Həqiqətən, diplomatik səviyyədə də, insanlıq səviyyəsində də, xalq diplomatiyası səviyyəsində də bütün mümkün vasitələri etdik. Doğrudanmı bu qaçılmaz idi? Bəli, Eşiməm, sizin sözləriniz mənə ölkə prezidenti cənab İlham Əliyevin fikirlərini xatırlatdı və bütün çıxışlarında, hələ müharibəyə qədərki çıxışlarında da və daha sonra da dəfələrlə ölkə prezidenti bəyan etdi ki, biz bu problemin, bu münaqişənin sülh yolu ilə həlli üçün çox çalışdıq. Dəfələrlə bu 30 il ərzində qarşı tərəfi və havadarlarını danışıq masaları arxasına dəvət etdik. Müharibə, qan axıdılması bizim üçün ən son yolu idi və biz bunu istəmirdik. Lakin bizi buna məcbur etdilər. Biz özümüz, öz torpaqlarımızda öz ədalətimizi bərpa etmək üçün, yenə də cənab prezidentdən sitat gətirəcəm, Birləşmiş Millətlər Təşkilatının qətnamələrini yenə də özümüz yerinə yetirmək üçün bu əməliyyatlara başlamaq məcburiyyətində qaldıq. Yəni, artıq bizə başqa bir yol buraxmadılar və biz torpaqlarımızı son qarışına qədər müharibə yolu ilə işğaldan azad etmək üçün səfərbər olduq. Bugün biz Anım günü çərçivəsində toplanmışıq. Bugün ölkəmizdə 27 sentyabr 2020-ci il tarixi qeyd edilir və 5 ildir biz bugünü qeyd edirik və hər birimiz əlbəttə ki, 5 il bundan əvvəlki günün canlı şahidləriyik. Həmin gün ölkə rəhbərinin bir çağırışı ilə yəqin ki, həm şəhərdə, Bakı şəhərində, həm də digər bütün rayonlarımızda hərbi çağırış məntəqələrinin qarşısında toplanan izdiham yəqin ki, hər birimizin xatirindədir. Bu, bilirsinizmi, sözlə dilə gətirilməsi mümkün olmayan, imkansız olan bir proses idi, bir addım idi. Bu insanımızın, Azərbaycan insanının 30 il həsrətindən sonra, 30 illik dözümündən sonra nəhayət öz torpaqları uğrunda irəliyə atılması üçün verilən bir şansdan istifadə idi və həmin günlərdə mətbuatdan da oxuyurduq, canlı şahidi də olurduq. Yaşı çatanda, çatmayanda, fiziki imkanı olanda, olmayanda, cinsindən, kimliyindən asılı olmayaraq hər kəs ön cəbhəyə getməyə can atırdı. Qadınlarımız da az deyildi, ixtiyar qocalarımız da az deyildi, xəstələrimiz də az deyildi. Onları geri qaytarırdılar çağırış məntəqələrindən təbii ki. Bilirəm, hamımızın gözünün önündəydi o hadisələr. Yəni, biz hazır idik biz bu müharibəyə. Sadəcə və sadəcə Azərbaycan xalqının xislətində, Azərbaycan xalqının tarixində belə deyək ki, müharibə istəyi heç bir zaman olmayıb. Azərbaycan xalqı hər bir zaman sülhpərvər olub və yenə də deyirəm, 30 il səbr edə biləcək qədər sülh tərəfdarı olduğunu nümayiş etdirdi və bugün də biz bütün dünyaya sülhpərvər ideyalarımızı, ideologiyalarımızı həm nümayiş etdiririk, bəyan edirik, həm də isbat edirik. Bugün də biz... Həm də üzr istəyirəm Jalə xanım, bu sülhü təmin edirik.
Görün nə qədər ağır işlər bizim üzərimizə düşür. Həm bu məsələni həll etmək, həm də sülhü təmin etmək. Yəni qarşı tərəfin əlbəttə ki, qeyri-sivil münasibəti təkcə bizim torpaqlarımıza, insanlarımıza deyil, ümumiyyətlə regiona və stabilliyə qarşı olub. Azərbaycan yalnız hər bir şeyi məcbur etmək yolu ilə nail olubdur. Təbii ki, və bugün də yəqin ki, veriliş boyu toxunacaq hələ biz bu məsələlərə. Sülh müqaviləsini imzalamaq üçün hələ də belə deyək ki, masa arxasına tam olaraq gəlməmələri doğrudur. Vaşinqtonda biz böyük bir nailiyyət əldə etdik. İlkin sənədlər imzalandı. Amma düşünürük ki, sizin də söylədiyiniz kimi, sülhü Azərbaycan sadəcə özü üçün istəmir. Sülhü Azərbaycan bölgə üçün istəyir, dünya üçün istəyir, bütün bəşəriyyət üçün, insanlıq üçün istəyir. Və təbii ki, bu amillərdən yola çıxaraq, yəqin ki, Azərbaycanın da sülh müqaviləsi şərtlərinə əməl edilməsi yolu ilə, şərti ilə sülh müqaviləsinin imzalanacağı gün də uzaqda deyil. Belə deyim ki, bu ümumilikdə həm bölgənin, həm də bəşəriyyətin gələcəyi üçün çox əhəmiyyətli bir amil olaraq dəyərləndirilməlidir. Çox sağ olun Cələ xanım. Qüdrət müəllim, əslində tarix biraz elə bir şeydir ki, onu zərrə qədər unutdum, mütləq təkrarlanacaqdır. Və bu Azərbaycan xalqının taleyinə belə bir şeylər yazılıbdır. Mən, siz 88-ci il hadisələrinin birbaşa iştirakçısı və canlı şahidisiniz. O zaman Topxanada baş verən bir ağac əməliyyatı, yəni ermənilərin Azərbaycan ərazilərinin əslində işğalını bir simvolizə eləyən ilk addımları idi və hər kəs, heç kim silahlı deyildi onda hələ. Hər kəs sözlə mübarizə aparırdı. Azərbaycan Milli Azadlıq Hərəkatı başladı və qısa müddətdə bu münaqişə kimi bizə təqdim olunan, amma əslində hazırlanmış plan Azərbaycan xalqına qarşı təcavüzə yönəldi. Və həmin dövrdə də 91-ci ilin elə sentyabr ayından başlayaraq müharibə şəraitinə keçməli olduq. İlk Azərbaycan polisləri müharibə aparırdı. Sonra isə könüllülərimiz, Azərbaycan oğulları səfərbər oldu. Elə bir bölgəmiz, elə bir kəndimiz olmadı ki, silaha sarılıb ora getmək istəməsin. Elə demək olar ki, elə bir bölgəmizdə yoxdur ki, biz 1-ci Qarabağ Savaşının şəhidlər xiyabanını görməyək və yaxud da mövcud olmasın. Demək olar ki, hər yerdə var. Biz bugünkü gün həm də onları unutmamalıyıq. Çünki onların şücaəti, qəhrəmanlığı olmasaydı biz əlbəttə ki, daha böyük itkilərimiz ola bilərdi. Xalq və ordu istəyi, vuruşmaq istəyi həmişə olubdur. Öz torpağını qaytarmaq üçün, öz haqqını qaytarmaq üçün. Sadəcə olaraq idarəçilik və yönəltmə məsələləri var idi deyə biz 1-ci Qarabağ müharibəsində demirəm məğlub olduq, amma geri çəkilməli olduq. Həm də bugünkü günə hazırlanmaq üçün. Mən istəyərdim, bax, bu tarixi bir müqayisəni də edəyəsi, çünki çox önəmlidir məncə. Əlbəttə, ilk öncə bu efirdən istifadə edib mən bir daha şəhidlərimizə Allahdan rəhmət diləyirəm, yaxınlarından səbir diləyirəm. Qazilərimizə, müharibədə yaralanmış bizim qardaşlar, bacı qardaşlarımıza Allahdan şəfa diləyirəm. Yəni, Vətən müharibəsi əslində başlamışdı, siz dediyiniz kimi 88-ci ildə. O zaman həm qərbdəki müəyyən dairələr, həm Kremldəki ermənipərəst dairələr çalışırdılar ki, Dağlıq Qarabağı Azərbaycandan qoparıb birləşdirsinlər Ermənistana. Və belə olduğu təqdirdə də Xankəndində böyük bir separatizm hərəkatı başladıldı və o birbaşa Yerevandan idarə olunurdu Ermənistandan. O zaman xalqımız küçələrə axışdı və torpaqlarımızın bir hissəsinin, böyük bir hissəsinin yenidən Ermənistana verilməsinin qarşısını aldı. O vaxta qədər biz bilirik ki, 20-ci ildə Zəngəzur da alınıb verilmişdi. Zəngəzurdan sonra Naxçıvanın da 9 kəndi alınıb verilmişdi. Qazax istiqamətinə bizim torpaqlarımız verilmişdi. Yəni, Sovet hakimiyyəti illərində Azərbaycanın 114 min kvadrat kilometrlik ərazisindən qalmışdı 86 min. Yəni, bunu hissə-hissə bağışlamışdılar Ermənistana. O zaman əlbəttə vahid bir Sovet İttifaqı var idi və Sovet İttifaqının rəhbərliyi var idi. Ona görə də Sovet İttifaqının rəhbərliyi də Ermənistanı dəstəklədiyinə görə, yəni Azərbaycan Sovet Sosialist Respublikasının həm Moskvaya, həm Qərbə müqavimət göstərmə imkanları məhdud idi. 91-ci ildə SSR dağılanda Azərbaycan vətəndaşlarından ov silahları da yığılmışdı.
bütün evlərdən o silahlar yığılmışdı. Tamamilə Azərbaycan tərk edilmişdi Ermənistan qarşısında. Və bunun ardınca 20 yanvarda Sovet qoşunlarının Bakıya daxil olması və o cür bizim dinc insanlara divan tutması, yəni bu da xalqın gözünün qırılması, onu məğlubiyyətlə barışdırmaq istəyi ilə qaynaqlanırdı. Amma xalqımız, açıq deyim ki, o dövrdə də təslim olmadı. Təslim olmadı. Əlbəttə, qeyd elədiyim kimi, regionun böyük dövlətləri, İran və Rusiya açıq formada Ermənistan tərəfində dayanmışdılar. Türkiyədə idarə etmə qərbdən çox asılı bir vəziyyətdə idi. Yəqin ki, artıq indi Azərbaycanda hamı bilir ki, vaxtilə mərhum prezident Elçi bəy necə ürək ağrısı ilə danışırdı ki, mən Türkiyədən 2 dənə mülki helikopter istədim, Kəlbəcərdən dinc insanların köçürülməsinə, amma onu da mənə vermədilər. Hətta bir dəfə Vilayət Quliyev, bizim keçmiş Xarici İşlər Naziri, NATO Parlament Assambleyasının iclasında bizim nümayəndə heyətinin üzvləri ilə görüşmüşdü. O bir hadisəni xatırladı. Dedi, biz Türkiyə Prezidenti Əhməd Necatla görüşməyə gedirdik. Əhməd Necat qapının ağzında bizi gözləyirdi. Deyir, mərhum Prezident İlham Əliyev dedi ki, mən indi bir onu sınayacağam. Deyir, biz görüş başladı və İlham Əliyev dedi ki, bəs xalq məni sıxır, xalq torpaqların azad olunmasını istəyir. Deyir, cümləni başa çatdırmağa Sezar imkan vermə. Deyir, onu dayandırdı, dedi ki, Heydər bəy, bilirsiniz, biz NATO üyəsi olan bir ölkəyik. Biz NATO'nun izni olmadan sizə bir kurşun da verə bilmərik. Çalışın, danışıqlar yolu ilə bu problemi çözün. Yəni, bunları ona görə xatırladıram ki, regionun 3 böyük dövləti, biri bizim qardaşımız Türkiyə, qərbdən o qədər asılı idi ki, qərbdə dedim ki, Ermənistan tərəfində dayanmışdı. Ona görə bunlar Azərbaycan təşlənmişdi. Azərbaycan təşlənmişdi və buna görə də 1-ci Qarabağ Savaşında bizim müharibəni udmaq imkanlarımız məhdud idi. Bilirsiniz ki, o vaxt Komünist Partiyası var idi, Komünist Partiyasının rəhbərliyi həddindən artıq asılı idi Moskvadan. Sonra Xalq Hərəkatının, Milli Azadlıq Hərəkatının lideri Vəfəz Elçi bəy gəldi, prezident oldu. Amma onun da idarə etmədə təcrübəsi yox idi, həm də vəziyyət çox gərgin idi. Bəli. Və o çətin və gərgin dediyim ki, xarici qüvvələrin də Azərbaycana qarşı yönəldiyi bir dövrdə, yəni bu müharibəni bizim udmağımız mümkünsüz idi. Yəqin ki, Aleksandr Nevzorovun YouTube-da geniş yayılır ki, Pskov desant diviziyası necə bizim kəndləri işğal edib ermənilərə verirdi. O baxımdan qələbə çox çətin idi, amma bu günləri indi böyük hörmət və ehtiramla anmalıyıq. Elə mərhum Prezident Elçi bəyin müdürüşlüyü çatdı ki, çətin tarixi dönəmdə gec də olsa xalqın istəyini nəzərə alıb Heydər Əliyevi dəvət elədi Azərbaycana və Heydər Əliyev Azərbaycana gəldi, nələr etdi? İlk növbədə Azərbaycanda Ermənistanın hücumlarını dayandırdı. Bilirsiniz ki, o dövrdə artıq ölkədə vətəndaş müharibəsi ərəfəsində idi, 93-cü ilin yayında və Heydər Əliyev ermənilərin hücumlarını dayandırdı və bundan sonra böyük dövlətlərin Azərbaycanda sabitliyin olmasında marağını təmin etmək üçün ilk növbədə biz Müstəqil Dövlətlər Birliyinə üzv olduq. Sonra 94 yadınızdadırsa 99-cu illərdə kollektiv təhlükəsizlik müqaviləsinin üzvü olduq. Və Heydər Əliyev 20 sentyabrda 94-cü ildə əsrin müqaviləsini imzalaya bildi. Biz bilirik ki, o vaxta qədər də danışıqlar aparılırdı bu Qərbin böyük neft şirkətləri ilə Xəzərdəki bizim o neft yataqlarının işlənməsinə dair yəni bir müqavilənin imzalanmasına, amma buna region dövlətləri imkan vermirdilər. Amma Heydər Əliyevin apardığı iş nəticəsində o dövlətlər neytrallaşdırıldı və əsrin müqaviləsi imzalandı. O böyük dövlətlər Azərbaycanda sabitliyin olmasında maraqlı oldular. Buna qədər isə 94-cü ilin mayında artıq Bişkeşdə atəşkəs haqqında Ermənistanla protokol imzalandı və Azərbaycan bir dinc inkişaf yoluna keçdi. Və nəticədə də
Azərbaycanda siz bilirsiniz, bu elə belə baş vermədi. 94-95-ci illərdə 2 dəfə mərhum prezident Heydər Əliyevi devirmək üçün silahlı qiyam cəhdi oldu. Həmin o qiyamların qarşısı alındı. Ölkədə mərkəzi hakimiyyətə, yəni hökumətə tabe olmayan ayrı-ayrı siyasi partiyalara, ayrı-ayrı şəxslərə bağlı silahlı birləşmələr, qüvvələr var idi. Onlar zərərsizləşdirildi. Ölkədə o neft kontraktlarının imzalanması ilə ölkə həm də ölkə iqtisadiyyatının dirçəldilməsi baş verdi. Ona görə 27 sentyabrdan danışanda biz necə bu günə gəldik, çıxdıq. Bəli. Bu barədə mütləq danışmalıyıq və mən ona görə deyirəm ki, həmişə biz Heydər Əliyevi böyük hörmət və ehtiramla anmalıyıq və həmin neft pulları hesabına Azərbaycan böyük bir diplomatik iş apara bildi. Azərbaycan böyük dövlətlərlə dost ola bildi. Bəli. Azərbaycan Ermənistanı müttəfiqlərinin dəstəyindən məhrum elədi. Yəni 1-ci Qarabağ savaşındakı siz deyirdiniz ki, biz necə oldu ki, belə də biz faktiki sürətdə müharibəni döyüş meydanında uduzduq müharibəni. Bəli, bütünlüklə biz müharibəni heç vaxt uduzmamışdıq və heç vaxt məğlubiyyətlə barışmamışdıq. Amma döyüş meydanında uduzmuşduq müharibəni. Dostlar qazandıq həmin pulların hesabına. Güclü silahlı qüvvələr qurduq. Və bunun da nəticəsində Ermənistanın müttəfiqlərinin dəstəyindən məhrum elədik və 27 sentyabrda Ermənistanın növbəti təxribatları zamanı Ali Baş Komandan İlham Əliyevin rəhbərliyi ilə Azərbaycan silahlı qüvvələri torpaqlarımızı işğaldan azad edir. Biz həmişə silahlı qüvvə, daha çox ordumuzdan danışıq, amma silahlı qüvvələrimiz tək ordudan ibarət deyil də. Yeri gəlib, mən istəyirəm sizin bu studiyadan, bu efirdən xalqımızın bir daha diqqətinə çatdırın. Bizim silahlı qüvvələrin tərkib hissəsi həm Azərbaycan Respublikası Daxili İşlər Nazirliyinin daxili qoşunlarıdır. Bəli. Bizim Dövlət Təhlükəsizlik Xidmətinin xüsusi təyinatlılarıdır. Bizim Sərhəd Xidmətinin xüsusi təyinatlılarıdır. Bundan başqa biz müharibə dövründə gördük ki, Ermənistan çoxlu müharibə cinayətləri törətdi və onlar bizim dinc şəhərləri vururdular və bu zaman bizim Fövqəladə Hallar Nazirliyinin mülki müdafiə qüvvələri, Azərbaycan Respublikasının baş prokurorluğu, biz görürdük baş prokurorun özü belə hadisə yerində o sənədləşdirilirdi o cinayətlər, qeydə alınırdı dinc insanlara qarşı törədilmiş o vəhşiliklər. Bundan başqa bizim götürək elə açıq söyləyək bizim din xadimləri bizim bütün şəhidlərimizin yerli icra hakimiyyət orqanları ilə birlikdə onların hörmətlə, ehtiramla son mənzilə yola salınmasını necə təşkil edirdilər və şəhid ailələri ilə bir yerdə olurdular hamısı birlikdə. Bu vətən müharibəsi idi. Mən burada həm də siyasi partiyaların rolunu qeyd eləmək istəyirəm. Bu söhbətindən getmiş ki, mən də özüm də bir partiyanı təmsil edirəm, ona yox. Məsələn, Prezident administrasiyasında siyasi partiyalarla və qanunverici orqanla şöbə var idi. Ədalət Vəliyevin rəhbərliyi ilə demək olar ki, hər gün siyasi partiyalar məlumatlandırılırdı. Döyüşün gedişi barədə, məlumatlar barədə. 44 günlük savaş dövründə biz nə qədər beynəlxalq təşkilatlara, siyasi partiyaların müraciətləri oldu, bəyanatları oldu. Biz millət vəkili kimi, mən burada iki hörmətli millət vəkili əyləşib, həm Rasim müəllim indi qoşulub bizə. Bütün dostluq qruplarına, bütün ölkələrə müraciətlər edildi, yəni Milli Məclis. Bu əslində məndən öncə çıxış edən hörmətli Jale xanım qeyd edir, bu vətən müharibəsi idi. Burada qoca, qadın, uşaq, hamı bu müharibəyə qatıldı. Ona görə də biz 2-ci Qarabağ savaşına vətən müharibəsi deyirik. Yəni kim nə bacardısa bu müharibədə qələbəmiz üçün etdi. Sözsüz ki, indi qələbənin başında duran bu gün Rasim müəllim qeyd elədi, mən də baxdım, Jale xanım da qeyd elədi. Prezident bir paylaşım edib sosial şəbəkədə. Çox təsirli bir paylaşımdır. Prezidentin özü kövrəlir, gözləri yaşla dolur və o qeyd edir ki, nə qədər bizim güclü belə silahlarla ordunu təchiz etmiş, silahlı qüvvələri təchiz etmiş olsaq da, amma döyüş meydanında ölümlə üz-üzə qalan, ölümə gedən, torpaqlarımızı azad edən Azərbaycan əsgəridir. Və sözsüz ki, o əsgərin də Ali Baş Komandanı İlham Əliyev idi. Elə ona görə də mən bu yaxınlarda müsahibələrimdə də qeyd eləmişdim ki, bizim bir dənə ali hərbi ordenimiz var, Şah İsmail ordeni. Və mən demişdim ki, biz Azərbaycanda
dövlət təltifləri haqqında qanun qəbul eləyək və Milli Məclisin səlahiyyəti olsun ki, Ali Baş Komandanı təltif etsin və o orden təsis olunandan heç kimə verilməyib 30 ildir və İlham Əliyev ondan o ordenindən təltif olunsun və insan hətta Cabir Novruzun bir şeirindən necə xatırlatmışdım ki, Cabir Novruz deyirdi, sağlığında qiymət verək insanlara. Bəli, biz doğrudan da prezidentin adını elə onun sağlığında əbədiləşdirməliyik. Şuşadakı möhtəşəm məscid tikilirdi. Mən vaxtilə demişdim ki, həmin məsciddə İlham Əliyevin adını daşımalıdır. İlham Əliyevə bu qələbədə Allah kömək oldu. O özü inanclı adamdır. Baxın, bütün bölgəmizdə bərpa işlərini o məscidlərin bərpası ilə yeni məscidlərin tikilməsi ilə başlayır. Həmin məsciddə onun öz adını daşısa çox yaxşı olar. Bundan sonra İlham Əliyev qələbədən dərhal sonra bu qələbələrimizi möhkəmləndirmək üçün Şuşa bəyannaməsini imzaladı qardaş Türkiyə ilə Ərdoğanla. Bax, həmin o müqavilənin imzalandığı yerdə böyük bir qardaşlığımızı Türkiyə ilə simvolizə edən böyük bir abidə ucaltsaq yaxşı olar və ən başlıcası isə bugün prezidentin yaydığı o paylaşımında da qeyd olunduğu kimi qələbəmizin əsas belə deyək, canını fəda eləmiş bizim əsgərimizdir. Mən təklif eləmişəm ki, həm də Xankəndində məhz Azərbaycan əsgərinin şərəfinə böyük bir abidə ucaldılsın. Bax, qısa olaraq mən keçilən yolu, bu qələbəyə biz necə nail olduq, 88-ci ildən bu günə qədər. Həm də Qüdrət müəllim, o abidələri də siz məhz ona görə deyirsiniz ki, tarixə, yəni vəsaitlərlə öyrənirik. Tarixi faktla, yəni gördüklərimizlə, nə qədər o görüntülər olsa da, sənədləşdirilsə də, amma bir abidənin, bir küçə adının verdiyi emosional təsiri heç nə əvəz eləmir. Bu mənada, bəli, bax, bu abidələri, memorial komplekslərin əhəmiyyəti çox böyükdür, çox dəqiq qeyd elədiniz. Mən bir məsələni nəzərinizə çatdırım, Türkiyədən danışmışkən, cənab Ərdoğan 27 sentyabr anım günü ilə bağlı paylaşım edib. Paylaşım mətni belədir, dostum, qardaşımız, can Azərbaycanımızın anım günündə böyük qəhrəmanlıq nümunəsi göstərərək Qarabağı və işğal altındakı Azərbaycan torpaqlarını azadlığa qovuşduran şəhidlərimizi rəhmətlə, qazilərimizi ehtiramla yad edirəm. Qarabağ sonsuza qədər Azərbaycandır. Və bu sözsüz ki, bu məsələdə, bu mübarizədə biz tək olmamağımız üçün çox çalışdıq Türkiyədə və eyni zamanda bizi istəyən xarici dövlətlərdə yaşayan insanlar da bəzən dövlət səviyyəsində, bəzən parlament səviyyəsində, bəzən hansısa bir qrup səviyyəsində və biz özümüzü doğrudan da 90-cı illərin əvvəlindəki kimi tək hiss eləmədik və bu da çox böyük bir diplomatiyanın nailiyyətidir. Bunu mütləq qeyd etməliyik. Sevinç xanım, biz əslində həm də müharibə nəsliyik. Çünki biz elə ilk uşaqlığımızın ilk illərində müharibənin ən dəhşətini gördük və şəhidlərin gəlmə xəbərlərini, şəhid yas mərasimlərini uşaqlığımızın bir mənzərəsi hesab edə bilərik, tərkib hissəsi edə bilərik. Qüdrət müəllim qeyd elədi, 20 yanvar hadisələrində təxminən 9-10 yaşında olan uşaqların beynində hansı izi buraxmışdı və əslində elə ona hesablanmışdı ki, onlar qorxaq böyüyəcək və özlərindən sonra da qorxaq bir nəsil yetişdirəcək. Məncə elə Qüdrət müəllim dediyində də var idi ki, bu məqsəd də buydu. Amma hər gələn şəhid xəbəri və hər qurulan o şəhidlə dəfn mərasimi bir qisas hissi oyadırdı bizim içimizdə. Biz həm də qisasçı olmasaq da, amma artıq elə bir mərhələdə idik ki, bu psixoloji bir təsir oldu. Və indi Qüdrət müəllim həmin hadisələri danışanda mənim yadıma 94-cü ildə Azərbaycanın o dövr prezidenti, daha dəqiqləsi hətta 93-cü il idi. Ümummilli liderimiz Heydər Əliyevin bir xalqa müraciəti oldu müharibə ilə bağlı və orada hətta belə bir söz işlətdi ki, ya ayağa durub torpaqlarımızı azad etməliyik, ya məhv olmalıyıq, ya da millət olmadığımızı etiraf etməliyik. Yəni, hər şey bu həddə qədər çox bir ağır bir dövr idi və gözlənilməz bir hadisələr baş vermədi. Əslində, 30 il səbrlə, baxmayaraq ki, heç birimizin səbri yox idi, baxmayaraq ki, barışmaq istəmirdik, amma dözdük və buna doğru gəldik. Mən istərdim həm də biraz da bu kontekstdən baxaq ki, talilərimizi necə dəyişdi. Buyurun, Sevinç xanım. Tamamilə doğrudur İlçin müəllim. Biz 90-cı illərdə uşaq olsaq da, amma o hadisələri çox gözəl hatırlayırıq və onu da etiraf etməliyik. Təkcə uşaqlar yox, ümumiyyətcə bütün xalq
müəyyən bir qorxu içində yaşayırdı. Çünki o zaman torpaqlarımız işğal olunanda 20 yanvar hadisələri və bir-birinin ardınca istər Şuşa, istər Kəlbəcər, istər Xankəndi və Xocalı hadisələri. Bax, bunların hamısı müəyyən cəmiyyətdə müəyyən qorxu yaratdı. Çünki bizim sabaha inamımız olmadı. Çünki biz, belə deyək, həm qorxu içində, həm gələcəyə müsbət baxışlarla baxa bilmədik. Lakin həyat, talih elə gətirdi ki, Ulu Öndər Heydər Əliyevin hakimiyyətə qayıdışı və Azərbaycanın daha da güclü olmasına səbəb oldu. Və burada həm inam qayıtdı, eyni zamanda sabahki gündə bir əminlik yaratdı. Amma mən deməzdim ki, biz qisas içində yaşayırdıq. Biz ədalətin bərpası naminə çalışırdıq. Və burada qisas yox, ədalətin bərpası daha önəmlidir. Eyni zamanda biz bu illər ərzində müəyyən yenə də inamla yaşamışıq. Səbirlə yox, inamla yaşamışıq. Çünki bizim istər müstəqilliyimizin ilk illərində Qüdrət müəllim bu haqda dedi, biz beynəlxalq təşkilatlara üzv olduq. Biz beynəlxalq arenada mühüm rol oynamağa başlayırdıq. Yəni addım-addım, amma öz mövqelərimizi möhkəmləndirilməyə başladıq. Və bu illər ərzində bizim aparıcı qüvvəmiz inam idi. Çünki həm beynəlxalq təşkilatlarda bir ümid bəsləyirdik, eyni ümidlər bəsləyirdik. Eyni zamanda istər ATƏT-in Minsk qrupuna müəyyən ümidlər bəsləyirdik və ümumiyyətcə bu münaqişənin həllində iştirak edən bütün qüvvələrə, dövlətlərə, siyasətçilərə müəyyən ümidlər bəsləyirdik. Lakin zaman getdikcə biz başa düşdük ki, ilk növbədə həmin bu beynəlxalq təşkilatlar artıq iflasa uğrayır və heç bir belə deyək, həll edici rola malik deyirlər. Təcrübə onu göstərdi ki, ATƏT-in Minsk qrupunun özü həll edici rola malik deyirlər və eyni zamanda heç bu münaqişənin həlli üçün də heç bir səy göstərmirlər. Və ümumiyyətcə bütün beynəlxalq təşkilatlar, istər BMT, Təhlükəsizlik Şurasının qəbul etdiyi qərarların icrasına nəinki nail ola bilmirlər, heç nail olmaq istəmirlər. Bundan başqa istər Avropa Şurası, istər digər beynəlxalq təşkilatlar bir sıra qətnamələr qəbul etmişdilər. Bəli, Azərbaycan ərazi bütövlüyünü tanıyırdılar, işğal faktını təsdiq eləyirlər, amma bununla da bitirdi. Və bundan sonra hər hansı bir eskalasiya baş verəndə müəyyən bəyanatlar qəbul olunurdu və tərəfləri sülhə çağırışlarla sakitləşdirirdi. Amma bu çağırışlar nə qədər davam edə bilərdi? Yəni bu cür münasibət nə qədər davam edə bilərdi? Və belə bir təəssürat yaranırdı ki, bizi sülhə çağırırlar. Amma bu sülh nə qədər realdır? Bu bir sual doğururdu. Bu sünni sülhə çağırışlar müəyyən mərhələdə bizi qane etmədilər. Və siz demişkən səbr də tükənirdi. Artıq ümidlər də yox idi və qarşı tərəfin nə qədər, belə deyək, öz gücünə, öz mövqeyinə əminlik formalaşırdı. Çünki bunun arxasında digər dövlətlər dururdu, bunu həvəsləndirən, ürəkləndirən qüvvələr mövcud idi və beləliklə Azərbaycan təkcə Ermənistanla yox, erməni lobisi ilə ermənilərə dəstək çıxan qüvvələrə qarşı çıxmalı oldu. Və 44 günlük müharibənin başlanması bu təkcə təcavüzə qarşı deyildi. Bu ilk növbədə Azərbaycanı bu vəziyyətdə görməyi davam etmək niyyətində olan qüvvələrə qarşı bir müharibə idi. Çünki biz bu 44 günlük müharibə ilə bütün dünyaya bəyan etdik ki, biz ədalətli mövqedəyik və bu ədaləti bərpa etmək niyyətindəyik və baxmayaraq ki, kim Ermənistanı dəstəkləyirsə dəstəkləsin, beynəlxalq təşkilatlar nə qədər zəif olursa olsun, amma biz öz haqq işimizi özümüz həll edirik. Və bugün düşünürəm ki, bizi digər dövlətlərdən, ümumiyyətlə dünyada fərqləndirən şərtlərdən biri odur ki, bugün Azərbaycan bütün dünyaya bir nümunə kimi çıxış edir. Biz beynəlxalq təşkilatların bacara bilmədiyi məsələləri bacardıq. Bugün həmin o beynəlxalq təşkilatların qəbul etdiyi qərarları
biz özümüz öz gücümüzdən icra etdik. Bugün biz o torpaqlarımızı özümüzə qaytardıq. Bugün suverenliyimizi özümüz öz gücümüzlə bərpa elədik. Və düşünürəm ki, bu bütün dünyaya çox gözəl bir nümunədir. Bu yaxınlarda cənab prezident BMT-nin Baş Assambleyasının iclasında çıxış elədi və düşünürəm ki, bu da tarixi bir hadisədir. Çünki burada Azərbaycan yeganə ölkədir ki, münaqişədən yox, təcavüzdən yox, artıq münaqişənin həllindən və müharibənin sonundan bəyan edirdi. Və bizi yenə də burada fərqləndirən məhz odur ki, biz müasir dövrdə böyük dövlətlərin, böyük güclərin bacarmadığını bacardıq. Burada bir neçə məsələ bu qələbəni, bu zəfəri, bu ədalətin bərpasını şərtləndirdi. Burada həmkarlarım da bu haqda danışdı. Təbii ki, bu qələbəyə aparan yol çox uzun, keşməkeşli və kifayət qədər çətin oldu. Amma bu yol uğurlu yol oldu. Çünki müharibədə qalib gəlmək nə qədər çətindirsə, o qədər də bunun üçün kifayət qədər əsaslı zəmin yaradılıb. Və uzun illər ərzində Azərbaycanın iqtisadiyyatı gücləndirilirdi, Azərbaycanın hərbi potensialından gücləndirilirdi və ən əsası Azərbaycanda xalq arasında, millət arasında vətənpərvərlik mövzusu daha da inkişaf edir. Yəni unutmağa qoyulmurdu bu torpaqlarımız. Uşaqlığımıza qayıtsaq, elə bir təəssürat yarana bilər ki, yəni bizim nəslimizdən sonra gələn, dünyaya gələn nəsillər Qarabağ müharibəsini görmüblər və ola bilsin ki, onlar üçün Qarabağ məsələsi o qədər də önəmli olmasın. Amma ilk növbədə 2016-cı ildə bir neçə gün davam edən aprel döyüşləri onu göstərdi ki, gənc nəsil yenə də Qarabağ ağrısı ilə yaşayır. Gənc nəsil üçün Qarabağın qaytarılması, işğaldan azad olunması hər bir nəsil üçün vacibdir, gənc nəsil üçün də həmçinin. Və o zamanda bizim gənclərimiz küçələrə çıxıb öz torpaqlarımızı müdafiə etmək üçün və işğaldan azad etmək üçün öz niyyətlərini açıq ifadə elədilər. Bu bir göstəricisidir. Daha sonra burada Jalə xanım da bu haqda dedi. 2020-ci ildə biz gördük ki, həm gənclərimiz, yəni xalq birləşərək yenə də millətindən, cinsindən, yaşından fərqli olmadan Qarabağa gedib torpaqlarımızı müdafiə etmək, xalqımızı müdafiə etmək hazır olduğunu bəyan etdilər. Bu bir göstəricidir və düşünürəm ki, ən böyük göstəricisi bizim birliyimizdir. O zaman həm 44 günlük müharibə dövründə və daha sonra təkcə Azərbaycan daxili yox, ümumiyyətcə bütün dünyada yaşayan Azərbaycanlılar həmrəy olub birlik nümayiş etdirdilər. Çünki bizim üçün nə qədər, yəni yenə də 30 il ərzində hamımız bu ağrı ilə yaşayarkən torpaqlarımızı işğaldan etmək arzusu ilə yaşayırdıq. Amma bunun bu cür sürətlə baş verməsini heç kim gözləmirdi. Və bu müharibə daha uzun müddət davam edə bilərdi. Bu müharibə bir ildə daha böyük müddət davam edə bilərdi. Amma 44 gün ərzində yenə də xalqımız birlik nümayiş etdirərək, ordumuz sücət göstərərək, qəhrəmanlıq göstərərək və ən əsası Ali Baş Komandanımız Prezident İlham Əliyevin mövqeyi, bu qətiyyətli mövqeyi, prinsipial mövqeyi nə qədər təzyiqlər oldu. Və bu təzyiqlərə cavab vermək, dözmək, düzgün cavab vermək, bu həqiqətən hər liderə xas olan xasiyyət deyil. Çünki başqası onun yerində olsaydı, ola bilsin ki, böyük dövlətlərin, qonşu dövlətlərin təzyiqlərinə məruz qalıb, yəni silahlı qüvvələri geri çəkib və yenə də nəyisə gözləyə bilərdi. Amma biz bunu eləmədik, prezident bunu eləmədi. Biz sonuna qədər getdik. Və burada mən həm döyüş meydanında aparılan mübarizədən də demək lazımdır və eyni zamanda ən əsas informasiya müharibəsindən demək lazımdır. Çünki 44 gün ərzində cənab prezident bir sıra beynəlxalq medialara, televiziya kanallarına müsahibə verdi və orada hər şey açıq, aşkar. Hətta qərəzli müxbirlərin belə cavabına məntiqlə cavab verdi. Demokratik şəkildə hamıya kim müraciət edibsə
onlara müsahibə verib və proseslərin hansı istiqamətdə getdiyini bəyan edirdi və bu gün dünyada hansı ümumiyyətlə proseslərə düzgün qiymət verərək, bu dünyada Azərbaycana, beynəlxalq ictimaiyyətin Azərbaycana qarşı mövqeyi ortaya qoyaraq, buna cavab verərək, istər tariximizə istinad edərək, istər həmin yəni digər ölkələrin tarixinə istinad edərək, müqayisələr apararaq, yəni hər belə deyək fürsətdən istifadə edərək cənab prezident Qarabağ məsələsinin ümumiyyətcə nədən ibarət olduğunu izah eləyirdi. Yəni bu təkcə ölkə başçıları, hamısı siyasətçilərə, beynəlxalq təşkilatlara ünvanlandığı mesajlar deyildi. Bu fərdi vətəndaşlara da ünvanlanan mesajlar idi. Və burada düşünürəm ki, bir neçə istiqamətdə, istər hərbi istiqamətdə, yəni yenə də əskərlərimiz, zabitlərimizin, bizim igid ordumuzun sücəti nəticəsində və eyni zamanda cənab prezidentin bu informasiya mübarizəsinin aparılması, eyni zamanda ümumiyyətcə bizim xalqımız çox böyük müdriklik göstərdi o zaman. Və təbii ki, 90-cı illərlə müqayisə edəndə bizim nə hərbi potensialımız o zaman mövcud deyildi, eyni zamanda iqtisadi imkanlarımız o qədər də deyildi. Ümumiyyətcə biz bu cür hadisələrlə biz müharibəyə hazır deyildik. Çünki biz yenə də müəyyən ümidlərlə yaşayaraq, ümidlənirdik ki, Sovet İttifaqın rəhbərliyi müharibəyə imkan verməz, müharibə üçün imkan yaratmaz. Lakin reallıq tamamilə başqa özünü göstərdi. Sözsüz, Sevinç xanım, əslində bu reallıq məsələsi indi çox işlətdiyimiz bir sözdür ki, Azərbaycan gerçək reallığı da dəyişdi. Mən Rasim müəllimdən həm də bunu soruşacağım ki, nə idi reallıq və biz nəyi dəyişdik? Amma Rasim müəllim, bu bir xatırlatma eləmək istəyirəm. Verilişə hazırlaşarkən Azərbaycanın BMT-də ilk iclaslarından biri, yəni artıq üzv olduğu iclaslarının birində Təhlükəsizlik Şurasında birinci qətnamənin qəbul olunma o mənzərəsinə baxırdım və ondan sonra Azərbaycan Dövlət Televiziyasının müxbirinə o zaman bizi BMT-də təmsil edən sabiq baş nazir Həsən Həsənovun bir müsahibəsini dinlədim və orada müsahibə təxminən belə bir sözlərlə başlayırdı ki, bilirsiniz ki, Ermənistan dövləti olmasa da, vaxtilə mövcud olmasa da, müstəqil olmasa da, BMT-nin üzvü olmasa da, amma dünyanın hər yerində onların qeyri-rəsmi səfirləri var idi, nümayəndələri var idi, lobbisi və diaspora var idi. Və biz bütün bu illər ərzində təkcə Ermənistan təcavüzünün yox, bütövlükdə armenizmə qarşı müharibə apardıq. Armenizm dedikdə təkcə erməni millətçiliyi və erməni ordusu yox, onları dəstəkləyənlər və onların yanında olan dövlətləri də mən nəzərdə tuturam. Və bu mənada reallıq nə idi və biz hansı reallığı dəyişdik? İndiki reallıq nədir? Rasim müəllim, buyurun. Çünki BMT-də də əslində Azərbaycan prezidenti bunu dedi ki, biz artıq məğlubiyyətdən, müharibədən, bizim başımıza gətirilən bəlalardan yox, qələbədən və sülhdən danışırıq. Peki müəllim, əvvəl bir düzəliş eləyim. Buyurun. Sevinç xanım 90-cı illərin əvvəlində yeniyetmə idi. Bir çox məsələləri uşaq gözü ilə görürdü. Ancaq Azərbaycanlılar heç zaman ermənilərdən qorxmurdu. Qüdrət bəy də təsdiqləyər. Lap uduranda da mən qarşılayırdım. Torpaqları qoyub Bakıya gələn insanlar da deyirdilər ki, silah verin, vuruşacaq. Ermənilərin qarşısında qorxu hissi olmayıb, başımızı aşağı salmır bu baxımdan. Yəni, məyusluq olub. Dileylənirlər ki, mütəşəkkilliyimiz çatmamışdı. Ermənilərə hər tərəfdən köməklik var idi. Bununla bağlı bir çoxları dilə gətirirdilər. Ancaq qorxu heç zaman ermənilərlə bağlı hiss olunmayıb. Rasim müəllim, ermənilərə qarşı qorxunu demirəm, ümumiyyətcə sabahki günün necə olduğunu qorxusunu deyirəm. Amma erməniləri mən nəzərdə tutmurdum. Mən istədim ki, bu düzəlişi eləyək ki, bizi eşidənlər də yəni taleyimizin necə olduğunu qorxusunu yaşayırdıq. Elədir. İndi biz o ki qaldı indi reallıqların dəyişməsini. Baxın, Elçin, indi belə bir kəlam var ki, deyir, Allah kimisə cəzalandırmaq istəyəndə onun ağlını alır. Biz birinci Qarabağ müharibəsindən sonra özümüz üçün elə bir nəticə əldə etdik ki, bu təhlükəli düşmandır və
Ola bilsin ki bəlkə olduğundan da daha böyük düşmanı görürdük və hazırlığımızı etibarlı edirdik. Silahlanmada da, təlimlərdə də, hər şeydə. Ermənilər isə o dərəcədə arxain idilər. Mən görüşlərdə görürdüm, sırtıqcasına deyirdilər ki, sizdə ad nədir, silahlı qüvvədir, bizdə isə ordudur. Qarabağ məsələsi həll olunub, gəlin Naxçıvandan danışaq. Bu dərəcədə bunlar hayasızlaşmışdılar. Ancaq elə bunun nəticəsində də demək olar ki, onlar reallıqlardan uzaqlaşmışdılar. O 16-cı ildə 4 günlük toqquşma zamanı əslində onlar özləri üçün bir, yəni onlara dərs olmalı idi ki, uzatmayın bu münaqişəni. O təklif olunan sülh variantlarına getmək vacibdir. İndi Paşinyanı qınayırlar ki, 19-cu ildə Minsk qrupu tərəfindən təkliflər gəlmişdir. Yəni 5 rayonun boşaltmağı ilə bağlı. Rədd elədi erməni tərəf. Durub Nikol Paşinyan elan edərək ki, Artsaq Qarabağ ermənidir və nöqtə və deyəsən, rabitədə problem yarandı. Biz davam elətdirək. Qüdrət müəllim, əslində istəyərdim bu məsələyə siz aydınlıq gətirəsiniz. Hansı reallıq dəyişdi? Biz deyirik ki, reallığı dəyişdi. Bizim üçün hansı reallığı yaratmışdılar? Bizim istəmədiyimiz bir reallıq yaranmışdı. Əlbəttə, biz məğlub, açıq deyək də, bir dövlət kimi qəbul olunurduq. Mən özüm 15 il NATO Parlament Assambleyasında Azərbaycan nümayəndə heyətinin üzvü olmuşam və biz müxtəlif Parlament Assambleyası çərçivəsində seminarlar, konferanslar keçirilirdi. Çox müxtəlif ölkələrə mən bir parlamentari kimi səfərlər etmişəm və bütün o görüşlərdə biz daxildən bir sınmışdıq və bir çoxlarımız, açıq deyək, xalqımızın çoxu proseslərin necə sonuçlanacağı ilə bağlı aydın təsəvvürlər yox idi. Bəziləri deyirdi, 5 rayona qaytarsaq, 2 rayona da sonra qaytararıq. Xatırlayırsınızda, mərhum prezident İlham Əliyev ermənilərə təklif edirdi ki, biz sizə dünyadakı ən böyük muxtariyyəti verməyə hazırıq, amma gəlin sülh yolu ilə danışaq, yenidən müharibə olmasın, gənclər ölməsin. Amma onlar buna getmədilər. Bizim nəinki Qarabağ ətrafındakı rayonlardan belə 1 santimetr geri qaytarmaq fikirləri yox idi. Bu baxımdan əslində beynəlxalq təşkilatlar tərəfindən bizə, o Minsk qrupu tərəfindən təklif olunan o Madrid prinsipləri faktiki olaraq Dağlıq Qarabağın bizim üçün itirilməsi deməkdir, amma ermənilər onu da qəbul eləmirdilər. Niyə? O halda onlar gərək Qarabağ ətrafındakı rayonları qaytarardılar, amma onlar bunu istəmirdilər. Və o baxımdan əlbəttə biz dünya erməniliyinə qalib gəldik, o reallığa da danışdıq, dəyişdik. Bu gün Azərbaycan xalqı çox qürurlu bir xalqdır. Çoxları bəzən bizə az qalırlar, belə İraq kimi səsləndirsinlər ki, Azərbaycan 44 günlük savaşdan sonra dəyişib. Deyirəm, əlbəttə dəyişib. Azərbaycan daha qürurludur. Azərbaycan indi regionun ən böyük dövlətləri ilə münasibətdə belə bərabər hüquqlu, qarşılıqlı hörmətə əsaslanan, dostluğa əsaslanan münasibətlər tələb eləyir. Artıq heç kim Azərbaycanla belə deyək, bir məğlub ölkə kimi danışa bilməz. Onlar bəlkə də istəyirdilər ki, elə Azərbaycan həmişə boynu bükük, qaməti əyilmiş bir ölkə olsun, torpaqlarını itirmiş bir ölkə necə ola bilər? 20% sən torpaqları itirərsən, sənin 1 milyon qaçqının ola və sən heç bir torpaqları geri qaytara bilmirsən. Ona görə də regionda geosiyasəti dəyişdi. Mən bu yaxınlarda müsahibələrin birində söyləmişdim ki, bundan sonra bu bölgədə, bax, bizim coğrafiyada söz sahibi olan 4 lider olacaq. Biri Trump'dır, ikincisi İlham Əliyevdir, üçüncüsü Putin'dir, dördüncüsü Erdoğan'dır. Yəni bu 4 lider regionun da əsas söz sahibi olan, regionun siyasətini müəyyənləşdirən lider olacaq. Yəni Azərbaycansız bugün bu bölgədə heç bir qlobal layihə həyata keçirmək mümkün deyil. Heç bir təhlükəsizlik sistemi qurmaq mümkün deyil. O Azərbaycansız bu bölgədə heç bir indi Ermənistan bir təşəbbüslə çıxış edib yolların kəsişməsi bir Bəli.
təşəbbüsü ilə Sülh Azərbaycansız adın qoyurlar, nə qoyurlar qoysunlar, yəni o sülh kəsişməsi qoyublar, yəni Azərbaycansız bu mümkün deyil. Ona görə də Azərbaycan regionun artıq strateji əhəmiyyət kəsb edən bir dövlətinə çevrilib və bütün digər konfliktləri olan ölkələr içərisində tək ölkədir ki, öz ərazi bütövlüyünü tam miqyasda təmin edib. Və indi Naxçıvana da yol açılması məsələsi qoyulub və mən əminəm ki, bu olacaq. Mən heç istəməzdim ki, Azərbaycan güc tətbiq etməklə buna nail olsun. İndi bir Trump layihəsi bilirsiniz də, Trump marşrutu 8 avqust 2025-ci ildə Vaşinqtonda bir bəyannamə imzalandı. Ermənistan üzərinə yenidən bir öhdəlik götürdü. İstəməzdim ki, yəni onlar bu öhdəliklərindən yenə də qaçsınlar və Azərbaycan güc tətbiq etməklə bu yolu açsın. Amma Azərbaycan mən hesab edirəm ki, hətta buna da getməlidir, Ermənistan bundan yayınsa. Və ondan sonra biz o yolu açıb, biz Ermənistanın torpaqlarında gözümüz yoxdur. Ermənistan ərazi bütövlüyünü tanıyırıq. Baxmayaraq ki, Ermənistan öz qədim Azərbaycan torpaqları üzərində qurulub. Ermənilər bu coğrafiyaya köçürülüb, bunlar bu coğrafiyada yaşamayıblar. Onların paytaxtı İrəvanda qədim Azərbaycan torpaqları olub. İndi biz hansı ki yol istəyirik, həmin o Zəngəzurda qədim Azərbaycan torpaqları olub. O baxımdan mən düşünürəm ki, Azərbaycan bölgədə tam reallığı dəyişib, Azərbaycan bölgənin, belə deyək, əsas aparıcı lider dövlətinə çevrilib. Bundan sonra da əlbəttə qarşımızda bir dövlət xalq olaraq böyük bir missiya dayanıb ki, daha güclü iqtisadiyyat quraq, iqtisadiyyatımızı diversifikasiya eləyək, bizim qalib xalqımız daha yaxşı yaşasın, iqtisadiyyatımız daha güclü olsun, sağlıq qüvvələrimiz daha güclü olsun, daha güclü müttəfiqlərimiz olsun. Bunun üçün də bir xalq olaraq daha ciddi səy göstərməliyik, çalışmalıyıq. Özümüzə indikindən də artıq inanmalıyıq ki, biz bundan da artıqına layiqik, bundan da artıqını bacararıq. Yəni biz də belə deyək, bazar iqtisadiyyatına əsaslanan bir güclü iqtisadiyyat qura bilərik. Düşünürəm ki, bu 44 günlük savaş və sonradakı bir günlük o 23-cü ilin, bəli, 23-cü ilin 20 sentyabrında həyata keçirilmiş antiterror əməliyyatı bizim xalqımızda özünə inamı bərpa edib və bu çox güclü bir hissdir və bu hiss əminəm ki, xalqımızı daha böyük qələbələrə aparacaq. Sözsüz, bizim Rasim müəllimlə rabitəmiz deyəsən bərpa olundu. Əslində mən istəyərdim Rasim müəllim həm də fikrini tamamlasın, amma Rasim müəllim, Qüdrət müəllimin sözündən bir sual da yarandı. İstəyirəm oradan başlayasınız, icazə verirsinizsə. Qüdrət müəllim dedi ki, artıq bu regionda 4 lider var və adlarını da qeyd etdi. Bu belədirmi? Həm də 44 günlük savaş bu reallığımı dəyişdi və elə 4-dən söhbət düşmüşkən 44 lider söylədi. Mən də bir 4-ün sualını verim ki, Paşinyan da 4-cü Respublikanı elan eləmək ərəfəsindədir. Bu 4-cü Respublika realdırmı və Azərbaycanın yaratdığı gerçəkliyə uyğunmu olacaq? Yoxsa bu da yenidən nədənsə qaçmaq üçün bir cəhddir? Çünki bütün bu illər ərzində, bu 5 il ərzində biz 44 günlük zəfərin həm də məntiqi nəticəsi bu 5 ildə sülhə doğru getməyimiz idi. Yayınan məhz o tərəf idi. Buyurun. Evet. Region deyiləndə Qüdrət müəllim Cənubi Qafqazı nəzərdə tutursa, burada lider yeganə Azərbaycandır və onun prezidentidir. O ki oldu indi Trump təbii o dünya miqyasında bir liderdir. İndi Putin'in də iddiası var ki, oyuna ayaq uzatmalar. Biz yəni böyük fəxrlə deyə bilərik ki, bizim qardaşımız, dostumuz olan Türkiyənin lideri, prezidenti də Türkiyənin də liderliği təkcə indi Balkanlarla, yəni Aralıq dənizin şərqi ilə yox, demək olar ki, Çin sərhədindən tutmuş Aralıq dənizə kimi var. Ancaq regionda Azərbaycan'da lider. O ki qaldı Ermənistan indi, yəni hokkabazlıqla məşğuldular. Paşinyan daha çox təbliğata əhəmiyyət verir, nəinki real siyasətə. O yüzden özləri bilərlər.
indi əvvəllər də o 44 günlük müharibə qabağında başından böyük hansı bir çıxışlar edirdi ki, Qarabağ Ermənistan'da nöqtə, yeni müharibə, yeni ərazilər, nəticəsini də gördük. Ona görə indi 4-cü Respublika bu Ermənistanın özünə aiddir. Bizə vacib odur ki, o bu adla, yəni 4-cü Respublika adıyla yeni konstitusiyanı qəbul etmək öhdəliyi götürüb. Öz partiya qurultayında bunu təsdiqləyib və bu demək olar ki, məsələ ilə seçkiyə qoşulmaq fikrindədir. Və təbii o yeni konstitusiyada Azərbaycanla bağlı hansı bir ərazi iddiaları təbii ki, olmamalıdır və eyni zamanda biz müşahidə edirik ki, indi o Ararat simvolu da götürürlər, deyəsən gerblarından da rədd edəcəklər. Bunlar hamısı göstərir ki, həm Türkiyə ilə, həm Azərbaycanla rasional münasibət qurmaq elə bil ki, istəyindədir. Tək olsun. O ki, qaldı indi buna nə ad qoyacaq, 4-cü Respublika qoyacaq, hansı dəyişikliklər eləyəcək, onların daxili siyasətinə aid özləri bilərlər. Bizim üçün vacib bu məsələdir. O ki, qaldı indi sülh müqaviləsi də demək olur ki, paraflanıb və fərz edirəm ki, hələlik onun imza olunmaması nə Zəngəzur dəhlizin demək olar ki, bərpasına mane yaratmır, nə də biz yəni, öz sərhədlərimizin delimitasiyası ilə də bağlı işləri davam etməyə fikrindəyik. Ancaq indi biz deyəndə ki, Zəngəzur dəhlizi hələn bərpa olunmalıdır. Dəmir yol baxımından bəli, bərpa olunmalıdır. Avtomobil yol ki, açıqdır. Buyursunlar, zəhmət çəksinlər, bu məsələnin həllini uzatmasınlar. Baxın, indi Mustafa Şahin, bizim baş nazirin mavini, indi İrandadır. Araz koridorun inşasını sürətləndirmə ilə bağlı orada müəyyən razılaşmalar əldə olunur. İran tərəfi vəd verib ki, baxmayaraq ki, bu özü-özlüyündə də süründürmədir. Yəni, Ağbəndə körpünü ilin axırına kimi tamamlamaq. Halbuki biz Azərbaycanda, yəni Naxçıvanda o körpünü 3 aya inşa edib Cülfada və təhvil vermişik. Bunu heç də uzatmağa ehtiyac yoxdur. Araz nə Volqadır, nə də Yeniseydir ki, onun üstündən o körpünü bu qədər vaxt sərf edəmək. Ancaq hər bir halda öhdəliklər var və düşünürəm ki, o Araz bu rəqabət yarandı ki, həm İran vasitəsilə, həm Ermənistan vasitəsilə, Naxçıvanla o bizim etibarlı əlaqələrimizi təmin etmək, düşünürəm ki, onun təsirləri müsbət olacaq. Sözsüz, indi Qüdrət müəllim, Rasim müəllimin bu qeydinə bir cavab olacaq, yoxsa yox? Rasim müəllim əlbəttə bizim çox təcrübəli həmkarımızdır. Mən Rasim müəllimin dediyinə sadəcə onu əlavə edə bilərəm ki, Azərbaycan təkcə Cənubi Qafqazdan bizim təsirimiz yekunlaşmır da. Bizim İranda indi biz 50 milyonluq bir xalq, İranda 30 milyonluq bir Azərbaycan faktoru var. Azərbaycan heç vaxt o faktordan İranın mərkəzi hakimiyyətinə qarşı bir təzyiq kimi heç vaxt istifadə edəmir. Amma bizim bu istiqamətdə çox böyük imkanlarımız var. Biz ümumiyyətlə Qaradəniz, Xəzər-Qaradəniz hövzəsində, Şimali Qafqazda, elə qardaş Türkiyənin özündə də, yəni Azərbaycanın çox geniş imkanları var və hesab edirəm ki, o baxımdan yəni biz təkcə mən deyəndə ki, bizim regionda təkcə Cənubi Qafqazı mən nəzərdə tutmuram. Hesab edirəm ki, Azərbaycan bu bölgədə hər kəsin hesablaşmalı olduğu bir gücə çevrilib və böyük dövlətlər bu bölgədə hansısa bir iri layihələr həyata keçirmək haqqında düşünürlərsə, yaxud bu bölgədə öz maraqlarını ortaya qoymaq və gerçəkləşdirmək istəyirlərsə, onlar mütləq Azərbaycanla dost olmalılar, Azərbaycanla yaxından əməkdaşlıq etməlidirlər. Mən liderliyi də bu cür təsəvvür edirəm, bu cür qəbul edirəm. Yox, söhbət yalnız hər bir gücdən keçmir. Baxmayaraq ki, Azərbaycan elə, həm də elə Rasim müəllimin özü də deyirdi, Azərbaycan artıq ordusu kifayət qədər güclü bir ordumuz var və bu ordu ən müasir silahlarla silahlanmaqdadır, güclənməkdədir və bizim Türkiyə kimi də böyük müttəfiq dostumuz var. Təşəkkür edirəm Qüdrət müəllimə, minnətdaram sizə. Bugün bizlə oldunuz. Biz də davam elətdirəcəyik. Hələlik bir fasiləmiz var.
bugün həm sevinçli, həm kədərli bir gün. Qızımın da göz yaşları da təbii ki, heç vaxt dayanmayacaq. Bunu biz bilməliyik. 10 il keçsə də, 20 il keçsə də. Hamımız göz yaşları tökmüşük və tökülür. Təbrik edirəm, can sağlığı, uşaqlara yaxşı baxın, yetişdirin, vətənpərvər olsunlar, vətənə bağlı olsunlar. Bizim qəhrəmanlar kimi şöhrətimizi göylərə qaldır. Sağ olun. Sərsər Oldungül qoyuldu. Müzakirələrimiz davam edir. Bugün Azərbaycan tarixi üçün önəmli bir hadisə, yeni tarixin başlandığı bir günün əslində anımıdır. Bugünkü günün gerçəyə çevrilməsi, bax, bu saatlarda artıq bütün Azərbaycan səfərbər idi. 5 il öncə hər birimiz bir əskərə çevrilmişdik. Hər kəs öz cəbhəsində, hər kəs öz mövqeyində bir vuruş, döyüş mövqeyində idi, halındaydı, əhvalındaydı. Və nə yaxşı ki, Azərbaycan oğulları, Azərbaycan ordusu, Azərbaycanın prezidenti bu 44 günün bir günündə belə bizə nə məğlubiyyət, nə geri çəkilmək, nə dayanmaq kimi bir acını yaşatmadı. Bu günün hər bir günündə biz Azərbaycanın tarixi ərazilərinin qarış-qarış, kənd-bə-kənd, bəzən qəsəbə-qəsəbə geri qaytardıq və 44 gün ərzində Azərbaycanın işğal altında olan bütün əraziləri geri qaytarıldı. Sözsüz ki, bütün bu kəndlər statistikadır bugün üçün, rəqəmlərdir bugün üçün, amma hər kənd üçün bir savaş getdi, ağır döyüşlər getdi və Azərbaycan əskəri, Azərbaycan ordusu, bugün şəhid olan, qazi olan Azərbaycan oğulları o qarışın hər biri üçün mübarizə apardılar. Və biz bugün həm də bunu əhəmiyyətini anlamalıyıq ki, o torpağın hər qarışı bizim üçün dəyərli deyəndə bu sadə söz deyil. Çünki hər qarışında bir iz var. Və müzakirəmizdə Aydın Hüseynov, Milli Məclisin deputatı da iştirak edir. Xoş gördük Aydın müəllim sizdə. İcazə verirsiniz Jalə xanım, bir məsələni sizdən soruşum. Biz əslində bugün danışırıq, bu təkcə boş ərazidən getmirdi söhbət. Orada insanlar yaşamışdı, böyük bir talihlər qurulmuşdu, ailələr yaşamışdı. Həm də onlar öz torpaqlarından didərgin düşmüşdülər. Və Azərbaycan dövləti 44 günlük savaş bitər-bitməz artıq qayıdış proqramının üzərində işə başladı. Əslində iki böyük maneə var idi. Birinci maneəni elə hər ikisini ermənilər törətmişdilər sözsüz ki, yerlə yeksan olunmuş ərazilər və ikinci maneə minalar. Bugün də biz o minaların acısını yaşayırıq və Azərbaycan, bax indi biz 44 gün deyirik, qısa müddətdə bütün bunlara nail oldu Azərbaycan xalqı, ordusu və Azərbaycan prezidenti. Amma həm də 5 ildə artıq Qarabağda və Şərqi Zəngəzurda 50 mindən çox insan yaşayır və bunu Azərbaycan prezidenti qürurla BMT-nin tribunasından söylədi. 50 min, yenə deyirəm, bu adi statistika deyil, bu talidir. Qayıdanların taliyidir. Yeni ömürlərin orada başlanmış, fasilə yaranmış, amma indi davamı gedən və yeni nəsillərlə birlikdə gedən bir davamıdır. Bu böyük bir humanitar və mədəni bir prosesdir. Bu qayıdışın, mən istəmirəm təkcə, hədə öz evimizdə qayıtdıq kimi yanaşmayaq, bu böyük bir mədəniyyətimizə həm də sahib durmaq idi. Təbii. Bütün bu söylədiklərinizə elə bu günlərdə Cənab Prezidentin Nyu-Yorkda Birləşmiş Millətlər Təşkilatının 80-ci Assambleyasında çıxışı zamanı toxunduğu fikirlərin bəzilərindən stat gətirərək davam etmək istəyirəm. Biz veriliş boyu əslində haradan haraya gəldik, müqayisə aparırıq. 30 il əvvəllə müharibə günlərimizi və bu günümüzü və düşünürəm ki, bütün bunların çox gözəl, qısa və aydın açıqlamasını, deyərdim ki, tezis ola biləcək açıqlamasını Cənab Prezident Nyu-Yorkda səsləndirdi. Prezident dedi ki, uzun illər ərzində mən bu kürsüdən Azərbaycana qarşı törədilmiş təcavüz, işğal və ədalətsizlik faciələri barədə danışmışam. Bugün isə qələbə və sülhə aparan uzun yolumuzdan,
Azərbaycan tarixində yeni dövrdən, vətən müharibəsi ilə işğala necə son qoymağımızdan, sülhü siyasi vasitələrlə necə təmin etməyimizdən danışacağam. Və sonra davam edərək dedi ki, biz həm müharibədə, həm də sülhdə qələbə qazandıq. İşğala son qoyduq, bərpa işlərinə başladıq, ədalət səfər çaldı, suverenliyimiz möhkəmləndi, sülh de facto təmin olundu. Biz bu müsbət təcrübəmizi paylaşmağa hazırıq şəklində. Mən Cənab Prezidentin geniş, böyük çıxışından sitatlarla fikrimi izah etməyə çalışıram. Və bəli, düşünürəm ki, həqiqətən də biz sadəcə 44 günlük müharibədə zəfər çalmaqla uğurumuzu bitirmədik. Ondan sonra ard-arda gələn uğurlar bizim böyük zəfər tariximizi daha da genişləndirdi, daha da gücləndirdi, daha da rövnəqləndirdi. 2023-cü ildə cəmi 23 saat sürən əməliyyatlar nəticəsində biz bütün işğal altında qalmış torpaqlarımızda suverenliyimizi bərpa etdik və beləcə bütün Azərbaycanımızın bütövlüyünü bərpa etdik, elan etdik. Biz ilk dəfə olaraq müstəqilliyimizi əldə etdiyimiz gündən keçən 30 ildən artıq müddət ərzində ilk dəfə bütün suveren ərazilərimizdə ötən il prezident seçkisi keçirdik. Daha sonra parlament seçkisi keçirdik. Və söylədiyiniz böyük qayıdışın başlanğıcını həyata keçirməyə başladıq. Bəli, bugün 30 ildən artıq öz əzəli torpaqlarına, ata ocaqlarına həsrət qalan 50 mindən çox insan artıq o torpaqlarda isti ocaqlarının başındadır. Və söylədiyiniz kimi bu sadə bir qayıdış deyil, bu sadə bir turist səfəri deyil. Bu qayıdışın arxasında böyük siyasi motivlər dayanır, böyük diplomatik qələbə dayanır, hərbi qələbə dayanır və mənəviyyatımıza, mədəniyyətimizə yenidən qayıdış dayanır. Biz bu torpaqlarda varıq, olmuşuq və olacağıq mesajı dayanır. Biz artıq Qarabağdayıq mesajımızın Cənab Prezident tərəfindən bütün dünyaya 5 il əvvəl bəyan etməsinin arxasından gələn bu böyük köçlə biz bir daha bu ifadələri an-ba-an isbat edirik. Bu ifadələrin nə qədər doğru olduğunu bir daha isbat edirik bütün dünyaya. Biz bütün gücümüzü göstəririk bugün dünyaya. Bəli, biz bugün qalib xalqıq. Biz bugün Qarabağımızı yenidən qururuq. Biz bugün işğal altında qalan torpaqlarımıza yenidən ilk o cənnət simasını qazandırırıq. Və burada verilişdə gənclərimizdən söhbət getdi. Bəlkə də bu müharibəni heç vaxt görməyən gənclərimiz, müharibənin, münaqişənin ümumiyyətlə başlanğıcı nədən başladı və bütün bu prosesin canlı şahidi olmayan gənclərimizdən söhbət getdi. Amma həmin gənclər bir nəfər kimi həmin günlərdə, 27 sentyabrda və daha sonraki günlərdə vətənin azadlığı uğrunda, bütövlüyü uğrunda böyük müharibəyə qatıldılar və heç təsadüfi deyil ki, həmin günlərdə çox məşhur bir misra var idi. Mən bugün onu xatırladacağam. Ana qucağında gedən körpələr tanklar üzərində geri döndülər. Yəni vətən, vətənpərvərlik elə bir nəsnədir, elə bir amildir, elə bir məfhumdur ki, o vətəni əgər şəxsən görməmisənsə də belə, o vətəndən, o torpaqdan uzaqda olmusansa da belə, əgər bu sənin qanında, damarında varsa ki, bir Azərbaycan xalqına xas olan bir xüsusiyyətdir bu, bu özü mütləq bir ruzə verəcək və söylədiyimiz kimi həmin gənclər, o yeniyetmələr, o gənclər ki, müharibəni tam olaraq görməmişdilər, onlar göz açdıqları zaman, belə deyim ki, müharibənin getdiyi torpaqlarda, münaqişədən çox-çox uzaq torpaqlarda böyümüşdülər, doğulub böyümüşdülər, amma həmin gənclərimiz də ilk növbədə bu çağırışa cavab verdilər və özlərini ön cəbhədə görmək üçün əllərindən gələni etdilər. Və bir daha dönürük bu illər ərzində yaranan böyük didərginlər, qaçqınlar ordusuna. Bəli, Azərbaycan
böyük, belə deyim ki, sadəcə müharibə alanında deyil, sahəsində deyil, həm də sosial sahədə böyük, deyək ki, çətinliklərə sinə gərdi. Həm müharibəyə hazırlaşdı illərdən bəri, həm ordusunu gücləndirdi, həm qaçqın köçkün ordusunu qarşıladı, onları yerləşdirdi, onları sosial təminatını həyata keçirtdi. Çadır şəhərciyindən evlərə qədər köçürdü. Çadır şəhərciyindən Bakı şəhərində deyək ki, və digər rayonlarımızda evlər inşa edildi və bugün həmin insanlar yenidən öz torpaqlarında, öz evlərinə qovuşurlar. Bugün yerlə yeksan edilmiş evlərinin yerində tikilmiş yeni evlərində artıq yaşaya bilirlər və bütün bunların arxasında əlbəttə ki, bir daha qeyd etmək istəyirəm, çox böyük bir güc dayanır. Azərbaycan dövlətinin gücü dayanır, əzəməti dayanır, iradəsi dayanır. Azərbaycan dövlətinin başçısının iradəsi dayanır və Azərbaycanın həyata keçirdiyi siyasətin dünya ölkələri tərəfindən qəbul edilməsi dayanır. Təsadüfi deyil, ötən günlərdə ölkə rəhbərinin Çin Xalq Respublikasına səfəri, Vaşinqtona səfəri, ta şərqdən qərbə, qərbdən otaya, okeanın o tayına, belə demək mümkünsə, məşriqdən məğribə, cənubdan şimala, şərqdən qərbə Azərbaycan dövlətinin ədalətini artıq tanıyırlar. Azərbaycan dövlətinin, Azərbaycan prezidentinin salamına gəlirlər fövqəladə dövlətlər. Bunlar asan məsələlər deyil, bunlar kiçik məsələlər deyil. Həqiqətən asan məsələlər deyil. Həqiqətən də biz bugün varlığımızı, kimliyimizi sübut edə bilmişik, isbat edə bilmişik və bugün Azərbaycanla bərabər olmağa çalışan ölkələrin sayı, müttəfiq olmağa çalışan ölkələrin sayı əlbəttə ki, gündən-günə artır və burada da əlbəttə ki, yenə də Azərbaycanımızın, Azərbaycanın həyata keçirdiyi siyasətin əlbəttə ki, rolü danılmazdır. Sözsüz və burada bir məqama toxundunuz. Mən istəyərdim bunu Sevinç xanımdan da soruşum. Sevinç xanım, əslində siz parlamentin bu və digər həm işçi qruplarında, həm də beynəlxalq qurumlarında vaxtaşırı təmsil eləmişsiniz, yəni bu illər ərzində. Həm müharibədən öncə, həm müharibə gedə-gedə, həm də ki, artıq bu yeni reallığın yaranması və sülh uğrunda mübarizə dövründə əslində Jalə xan bu məsələyə toxundu. Bu beynəlxalq təzyiq deməyək biz buna. İkili standart anlayışı deyək, nə cür istəyirsiniz təqdim edək, fərqi yoxdur. Amma Azərbaycana qarşı açıq-aydın qərəz var idi və bugün də biz o qərəzi hiss edirik. Yəni, heç nə bitməyib əslində. Doğrudur, əksər ölkələrin, dövlətlərin münasibəti dəyişib, amma yenə də mənim yadımdadır ki, Fransa parlamenti məncə bir son 3-4 ayda Azərbaycan əleyhinə heç nə müzakirə eləmir. Yəni, o elə günlər olurdu ki, hər gün iclasda ondan başlayırdılar. Yəni, bütün bunlar təzyiq üçün idi. Bütün bunlar öz həqiqətlərini bizə çatdırmaq üçün idi və siz bayaq qeyd etdiniz ki, ölkələrin böyüklüyündən asılı olmayaraq, liderlərin sözünün kəsərindən asılı olmayaraq Azərbaycan prezidenti cəsarət göstərdi və cavab, yəni onlara öz bildiyi kimi cavab verdi. Onların sözünün qarşısında geri çəkilmədi. Bu özü böyük bir sözünün əsl mənasında qətiyyət tələb edirdi, şəxsi keyfiyyət artıq tələb edirdi. Nə qədər də güclü dövlətin rəhbəri olsan da, şəxsiyyətində əgər sorun varsa, bu dövləti də kömək eləməz. Biz gördük, əslində bir neçə qüdrətli dövlətlərin başında bu işi bacarmayan adamlar əslində necə görünür. Amma Azərbaycan prezidenti həm də bu nümunəni göstərdi. Bugün necə? Bax, bu qədər nailiyyətlərimiz var və sülhə bu qədər yaxınıq. Yenə beynəlxalq təzyiqdə və beynəlxalq aləmdə bunu istəməyənlər var. Çünki mən hardasa Azərbaycan prezidentinin həm Kəlbəcərdəki çıxışında, həm də BMT-dəki çıxışında bu narahatlığı hiss elədim. Tamamilə doğru deyirsiniz ki, bizim beynəlxalq təşkilatlarda vəziyyət bir qədər dəyişdi. Müharibədən öncə, müharibədən sonra. Əslində, müharibədən öncə Azərbaycan uzun illər bütün beynəlxalq təşkilatlarda diqqəti məhz Qarabağ məsələsinə cəlb etməyə çalışırdı və biz, şəxsən mən uzun illər Avropa Şurasının Parlament Assambleyasında nümayəndə heyətinin üzvü olaraq onu şəxsi təcrübəmdə deyə bilərəm ki, biz hər kürsüdən, hər tədbirdən istifadə edərək işğaldan danışırdıq, Qarabağdan danışırdıq, qaçqın və məcburi köçkünlərimizdən danışırdıq. Bunun həm siyasi məsələ olduğunu, həm humanitar fəlakət kimi təqdim edirdik və hər yenə də fürsətdən istifadə edərək
istər parlament səviyyəsində düşünürəm ki, bütün hökumət nümayəndələri, yəni biz Qarabağ həqiqətlərini dünya ictimaiyyətinə çatdırırdıq ki, həmin o beynəlxalq təşkilatların qəbul etdiyi qətnamələr reallaşdırılsın. Amma 44 günlük müharibədən sonra vəziyyət dəyişdi. Biz artıq heç kimə heç nəyi sübut etmək niyyətində deyildik və ehtiyac da yox idi. Çünki artıq biz qələbə qazanmışıq, torpaqlarımızı işğaldan azad eləmişik. Lakin əgər müharibədən öncə Azərbaycan Qarabağa bütün diqqəti cəlb eləmək istəyirdi, Ermənistan isə əksinə bütün müzakirələrdə özünü aparırdı ki, sanki heç bir işğal faktı yoxdur, ümumiyyətcə Ermənistanın heç bir günahı yoxdur və tamamilə mövzuya, yəni Qarabağ mövzusunda kənar olan məsələləri diqqət çəkirdi. Amma 20-ci ildə vəziyyət dəyişdi. Artıq biz Qarabağ mövzusuna qayıtmaq niyyətində deyildik və əgər danışırdıqsa, işğaldan azad olunmuş ərazilərdə hansı aparılıq işləri, quruculuq işləri aparılır, mina təmizləmə məsələlərindən danışırdıq. Daha çox humanitar məsələlərə aid olan məsələləri ortaya qoyurduq. Lakin Ermənistan burada tamamilə başqa mövqe göstərməyə başladı və bütün müzakirələrdə Azərbaycanı ittiham eləyirdi, Qarabağ məsələsinə diqqət cəlb eləyirdi. Yəni biz sanki yerlərimizi dəyişdik. Amma Ermənistanın mövqeyi yenə də haqlı deyildi. Çünki əgər 20-ci ildən 23-cü ilə qədər onlar bizi işğalda ittiham eləyirdilər, Azərbaycanın yəni hansı beynəlxalq hüquq çərçivəsində hərəkət etməsindən danışırdılar. Yəni təbii ki, biz həm beynəlxalq normalara uyğun olaraq və heç bir beynəlxalq hüququ pozmadan öz ərazilərimizi bərpa etmişik. Antiterror tədbirlərindən sonra isə yeni ittihamlar ortaya çıxdı. Azərbaycanı etnik təmizləmələrdə günahlandırmağa başladılar və yenə də Azərbaycanlı soyqırımlarda günahlandırmağa başladılar. Və burada bir baxın, təbii ki, burada ön sıralarda Fransa gedirdi və hətta 44 günlük müharibə dövründə ondan dərhal sonra Fransa Senatının bir sıra qətnamələri var idi. Azərbaycana qarşı, Azərbaycanı sərhəddən, yəni sərhədlərin geri qaytarılmasına çağırışlar olurdu, Azərbaycanı işğalçı adlandırırdılar. Və bu da öz növbəsində ermənilərə bir, belə deyək, dəstəkdir. Həm dəstəkdir, həm də onların bu haqsız və qeyri-obyektiv və yalan siyasətlərində nəyəsə ümidləndirilmək və nəyəsə ümid olmaq və işləri bu istiqamətə də davam etməyə bir dəstək idi. Ondan sonra Belçika, Niderland, digər dövlətlər, Avropanın bir sıra dövləti yenə də Azərbaycana qarşı hansısa qətnamələr qəbul edirdi. Lakin bugün biz artıq elə mərhələyə gəlib çıxmışıq ki, birincisi bu qətnamələrin heç bir mahiyyəti, heç bir belə deyək, təzyiq kimi biz onu qiymətləndirə bilmərik. Çünki yenə də beynəlxalq hüquq çərçivəsində biz özümüzü müdafiə elədik, öz hüquqlarımızı bərpa elədik, suverenliyimizi bərpa elədik. Və bugün Azərbaycan, yəni bunlar ümumiyyətcə niyə baş verirdi? Düşünürəm ki, bunun əsas cavabı ondan ibarətdir ki, əgər 30 il ərzində, yəni müstəqil dövlət olaraq, torpaqlarımız işğalda olaraq, Azərbaycan yəni bütün istiqamətdə ölkə inkişaf edirdi. Biz güclü iqtisadiyyat qura bildik, biz demokratik dövlət qura bildik, biz Avropanın enerji təchizatını təmin edən bir dövlətə çevrildik, biz yatırım götürən, yatırım verən ölkəyə çevrildik, biz güclü ordu qurduq, yəni biz yenə də öz müttəfiqlərimizin sayını artırdıq və mövqelərimizi gücləndirdik. Amma zəif yerimiz Qarabağ idi, çünki torpaqlarımız hələ də işğal altındaydı və bu şəraitdə yəni iqtisadi inkişaf edən Azərbaycan, müxtəlif belə deyək layihələri, enerji layihələri həyata keçirən Azərbaycan, amma işğalda torpaqları olan Azərbaycan
beynəlxalq təşkilatları və bizim belə deyək, Avropada, dünyanın o biri yerlərində olan müttəfiqlərimizi, əməkdaşlıq etdiyimiz ölkələri deməli belə Azərbaycan qane edirdi. Amma qalib Azərbaycan, güclü Azərbaycan, özünü müdafiə etməyə bacaran Azərbaycan, dünyaya, Fransaya, digər dövlətlərə onların səhvlərini göstərən, açıq-aşkar göstərən Azərbaycan çıxır ki, beynəlxalq təşkilatları qane etmirdi. Və burada müəyyən bir qarşıdurma ortaya çıxdı. Çünki biz dediyimiz sözdə, yəni biz artıq Qarabağ məsələsinin həll olduğundan sonra müəyyən bir azadlıq əldə etdik. Çünki biz artıq təkcə Qarabağ məsələsi ilə yox, bu zamandan öncəki kimi biz dünyada gedən proseslərdən danışırdıq. Biz Azərbaycanda aparılan quruculuq, abadlıq işlərdən danışmağa qoşulmama hərəkatı, ekoloji məsələlər, öz nailiyyətlərimizdən danışmağa başladıq. Çünki və baxın, indi qoşulmama hərəkatından danışdınız. Biz bu illər ərzində əlimizdən gələni etdik ki, biz sülhə nail olduq. Yenə də mən bayaq da dedim, biz müəyyən belə deyək, inamla yaşayırdıq ki, beynəlxalq təşkilatlar bizə yardım edəcək, dəstək olacaq. Amma biz yenə də BMT Təhlükəsizlik Şurasının qeyri-müdavimi üzvü seçildik. Biz qoşulmama hərəkatında deməli sədrlik etdik, çox uğurlu sədrlik etdik. Azərbaycan yenə də həm enerji layihələri ilə, həm artıq ekoloji layihələri ilə, həyata keçirdiyi ekoloji siyasətlə dünyada öz mühüm yerini tutdu və söz sahibinə çevrildi. Və bundan artıq biz nə etməliydik ki, dünya, beynəlxalq ictimaiyyət, beynəlxalq təşkilatlar bizə dəstək olsunlar. Yenə də biz gəlib ona çıxardırıq ki, bu cür güclü, qüdrətli, həmçinin müstəqil siyasət aparan və heç kimdən asılı olmayan Azərbaycan o qədər də qəbul olunmaq niyyətində deyil, yəni beynəlxalq təşkilatlar səviyyəsində. Amma biz yenə də orada da öz mövqelərimizi möhkəmləndirə bildik. Biz sübut elədik və düşünürəm ki, cənab prezidentin bu yaxınlarda BMT Baş Assambleyasında çıxışı buna bir nöqtə vurdu ki, bizim təcrübəmiz, bizim keçdiyimiz yol bugün nümunə olmalıdır. Əgər hər hansı bir dövlət bugün münaqişə şəraitində yaşayırsa, hansı təzyiqlərə məruz qalırsa, hansı problemlərlə yaşayırsa, həmin dövlət özü öz problemlərini həll edə bilir və heç kimə və heç nəyə ümidləndirmək və ümid bəsləmək lazım deyil. Yenə də Azərbaycan beynəlxalq təşkilatların, xüsusilə də BMT-nin Təhlükəsizlik Şurasının qəbul etdiyi qərarları, qətnamələri özü yerinə yetirdi və düşünürəm ki, bu da bir göstəricidir. Biz həm iqtisadi potensialımızdan istifadə edərək, həm hərbi potensialdan istifadə edərək, eyni zamanda diplomatik səylər göstərərək biz bunu bacardıq, biz mövqelərimizi möhkəmləndirdik. Və bugün Azərbaycanın istər beynəlxalq təşkilatlarda mövqeyi əgər dəyişibsə, dəyişiklik də ondan ibarətdir ki, biz artıq öz müsbət təcrübəmizdən danışırıq. Bilirsiniz, bəli, müsbət təcrübəni dediniz. Mən əslində siz danışa-danışa BMT-nin 80 illiyinə həsr olunmuş bir sessiya və orada liderlərin çıxışlarını xatırladım. Əslində bir neçə lider regionda baş verən hadisəyə, xüsusən sülhün gəlməsini alqışladığını bildirdi. Əlbəttə, cənab Erdoğan, İran prezidentinin mövqeyi aydın idi. Bu, Qazaxstanın mövqeyi hər zaman aydın idi ki, sülh üçün çalışırdılar da, dəfələrlə də platforma olmaq üçün cənab Tokayev təkliflər eləmişdi. Bütün bunlar müsbət bir haldır və bunu Gürcüstan prezidenti də çıxışında söylədi. Mən ən çox, neçə gündür özdə mən bunu deyirəm efir vasitəsilə, Fransanın prezidentindən gözləyirdim ki, ən azı ATƏT-in Minsk qrupuna həmsədr olan ölkənin bir başçısı olub və indi o qrup gedib tarixə, amma hər halda heç olmasa bir dilucu da olsa deyə bilərdi ki, sülh nail oldu və buna görə xalqları təbrik edirik və yaxud ümumiyyətlə nə yaxşı ki, bu sülh nail oldu. Hətta bir daha göstərdi ki, onlar istəmirdilər bu sülh olsun və sizin o yanaşmanız məncə daha dəqiqdir ki, onlar Azərbaycana qərəzdən çox və yaxud da ermənilərə sevgidən çox, ümumiyyətlə bu region qarışsın ki, öz faydalarını götürsünlər prinsipi ilə yanaşırdılar və bu çox təəssüf ki, elə Azərbaycan prezidenti həm də çıxışın sonunda onu dedi ki, biz ədalətli və ikili standartlara qarşı ona görə çıxış eləmək istəyirik ki, yəni bir qədər elə məqamlar var ki, burada ədalətli olmaq lazımdır. Ən çox dəyər söhbət insan taliyindən gedirsə,
sülhdən gedirsə, ölüm olmasın, silah səslənməsin çağrışında da əgər məkr varsa, onda hansı insanlıqdan danışa bilər? Yəni də məsələnin bu tərəfi var. Mən icazə verirəm. Mən bir əlavə eləyim, icazə versəniz. Birincisi, Fransanın başı qarışıb öz problemlərinə yəqin Qarabağ məsələsi, Azərbaycan-Ermənistan münasibətlərinə o qədər də fikir vermir və yenə də sözünüzə qüvvət, bu yenə də onu göstərir ki, baxmayaraq ki, müəyyən çağırışlar var idi, ATƏT-in Minsk qrupunun həmsədri olan Fransa bugün sülhü dəstəkləmir, yenə də dəstəkləmir. Amma əgər bugün sülhü dəstəkləyən dövlətlər, ölkə başçıları varsa, bu sülh anlayışı da bu illər ərzində dəyişib. Əgər bundan öncə münaqişənin həllində sülhə nail olmaq niyyətlərini ortaya qoyan dövlətlər var idisə, düşünürəm ki, burada əsas məqsəd real sülhün olması deyildi. Burada əsas məqsəd hansısa, belə deyək, şöhrətpərəstlik və hansısa tarixə düşmək məsələsi var idi. Amma bugün Azərbaycan öz siyasətini elə qurub, həm regionda olan, region siyasətini, region dövlətləri ilə əməkdaşlıq və elə perspektivlər açıb ki, bugün həm regionda sülhün bütün dövlətlər üçün, regionun bütün dövlətləri üçün nə qədər önəmli olduğu, yeni imkanların açılması və bugün sülh yeni imkanlar deməkdir. Və düşünürəm ki, bu artıq anlayış təkcə, yəni bunun təşəbbüskarı həmişə Azərbaycan olub və burada bu anlayış təkcə Ermənistanda deyil, eyni zamanda bütün region dövlətlərdə və bizi əhatə eləyən, bizlə əməkdaşlıq edən dövlətlərə də aiddir. Sülh bugün yeni imkanlar deməkdir. Bəli, və bu imkanları dəyərləndirməyi bacaranlar varsa, nə yaxşı onlara. Aydın müəllim, əslində biz bu 44 günlük hadisələrə baxanda bizim sizdən öncə də studiyamızda olanlar hər biri çıxışında mütləq iqtisadi məsələni toxundu ki, bütün bunlar elə-belə başa gəlmirdi. Müharibə aparmaq çox bahalı bir məsələdir. İllah da ki, biz təkcə müharibə aparmırdıq, yəni təkcə döyüş bölgəsində aparmırdıq. Biz həm də arxa cəbhədə 1 milyon qaçqınımız olan, eyni zamanda dağılmış bir dövlətin tərkibindən çıxmışdıq. Yəni SSR hər bir şey dağılmışdı. Bütün infrastrukturundan tutmuş yaşayış məsələlərinə qədər, eyni zamanda əhali artırdı və bütün bu illər ərzində Azərbaycan nə sosial layihələrlə imtina elədi, nə inkişafdan geri qaldı, nə yollarımızın abadlaşdırılması, nə abidələrimizin abadlaşdırılmasından geri qalmadı. Beynəlxalq tədbirlərə ev sahibliyi eləməklə bərabər onların maliyyələşməsində iştirak etdi. Hətta müharibənin ən belə qızğın vaxtlarında Azərbaycan Covid layihələrindən də imtina eləmədi. Əksinə, bir çox dövlətlər onda özünə çıxdıqları, o vaksinləri belə gizlətdikləri halda Azərbaycan humanitar yardımlar göstərdi. Baxmayaraq ki, bütün məntiqdən həmin vaxtı bizə lazım idi humanitar yardım. Amma biz kimlərəsə humanitar yardım edirdik və bugün də humanitar yardımlar davam edir. İstər Ukraynaya, istər Suriyaya Azərbaycan öz dost, qardaş əlini uzadır və bütün bunlar yəni böyük bir iqtisadi təfəkkür tələb edir. Birinci pulu tapmaq özü bir problemdir. İkincisi bu pulu düzgün xərcləmə və müəyyənləşdirmə böyük bir iqtisadi təfəkkür tələb edir. Mən istəyirdim həm də məsələyə bu cür baxaq. Bizim dövlətimizin sosial və humanitar layihələri və eyni zamanda bugün də sabaha hazırlaşmağımız. Özür müəllim, siz çox düzgün qeyd etdiniz. Və bütün bu əldə etdiyimiz nailiyyətlərə baxaq, qələbəmiz iqtisadiyyatımıza söykənir. Müstəqil siyasət yeritməyimiz, müstəqil iqtisadi siyasət yeritməyimizə söykənir. Və ən nəhayət sizin o fikrinizi mən bir daha dəyərləndirirəm nə mənada. Azərbaycan özünün iqtisadi modelini formalaşdırıb. Bax bununla, yəni biz ayrı-ayrı ölkələrin iqtisadi modellərini dilə gətiririk. Konkret olaraq Azərbaycanın unikal bu iqtisadi modelin müəllifi ölkə prezidenti İlham Əliyevdir. İqtisadiyyatın, əlbəttə biz bütövlükdə müasir dövlət quruculuğunda Ulu Öndərimiz Heydər Əliyev, onun ideyaları, onun baxışları, onun zəkası bu bazada, bu zəmində çox güclü bir iqtisadiyyatın qurulmasına nail ola bildik və bir daha fikri qeyd edirəm, Azərbaycanın özünün iqtisadi modelinin formalaşmasını artıq təmin etmiş olduq. Bu ən birinci növbədə Azərbaycan öz resurslarını, təbii resurslarını milli sərvətə çevirə bildi. Heç bir biz əksər dövləti götürsək,
öz milli resurslarını, təbii resurslarını milli sərvətə çevirə bilmir. Digər tərəfdən, ölkənin iqtisadi inkişafının təmin olunması üçün çox konkret və mükəmməl dövlət proqramları. Yəni, mən bu məsələlərə niyə toxunuram? Çünki siz bu iqtisadi məsələlərə toxunursunuz, hansı baza üzərində yaranır? Bəli. Deməli, birinci növbədə milli sərvətlərimiz, bu milli sərvətlərindən gələn gəlirlərin ölkə iqtisadiyyatına düzgün şəkildə yönəldilməsi, iqtisadiyyatın bütün sahələrinin şaxələndirilmiş şəkildə inkişaf etdirilməsi və buna görə də mükəmməl proqramlar. Birinci dövlət proqramı, artıq 4 dövlət proqramı mövcuddur. Bəli. Hər bir dövlət proqramı çox düzgün şəkildə regionların sosial-iqtisadi inkişaf dövlət proqramı və bu dövlət proqramları vəsaitimiz əvvəlcədən proqnozlaşdırılır, nə qədər ölkəyə vəsait gələcək və onu da deyim ki, yəni əvvəllər bizim neftimiz dünya bazarına çıxıb, ölkəyə çoxlu miqdarda, küllü miqdarda, belə də demək olar. Deməli, valyuta gəldikdə həmi Azərbaycan daxilində mətbuat, eyni zamanda xarici mətbuat yazdı ki, Azərbaycan dollar yağışı altında özünü itirəcək, Azərbaycanda Hollandiya sindromu başlayacaq, çünki Hollandiyada da belə bir proses baş vermişdi ki, neftdən gələn gəlirlər şəklində böyük bir sindrom baş verdi. Ancaq Azərbaycan əldə olunan həmin gəlirlərin, vəsaitlərin yerləşdirilməsi, istiqamətləndirilməsi və sonraki bütün proseslərin elmi, metodoloji bir təhlillərə söykənərək iqtisadi inkişafın təmin olunmasının zəmini məhz o proqramların tərtib olunması nəticəsində baş verdi. Və ən nəhayət biz indi bu prosesləri bir ötəri dedik ki, proqramların olması və digər tərəfdən isə. Və unutmayaq ki, bütün bunlar torpaqlarımızın 20% işğal olduğu bir dövrdə baş verdi. 20% işğal olduğu üstəlik də stabillik yox idi da, yəni müharibə bitməmişdi və təminat yox idi ki, səbəb ola bilər müharibə. Birinci növbədə torpaqlarımızın 20%, hansı 20%? Elə iqtisadi mənada da ən azı 20-25% iqtisadiyyatımızı təşkil edən bir sahə yox idi. Digər tərəfdən qaçqınlarımız və hər ildə bizim əlavə vəsaitlər ayrılmalıdır. Bütün bunların hamısı o qədər belə təhlilə söykənəsi proseslərdir. Və ona görə məhz mən qeyd edeyim ki, Azərbaycanın unikal iqtisadi proqramı və bütün bunlara əsasən. Yəni, sonraki mərhələlərdə isə ordu quruculuğu və biz hər ildə Ermənistanın dövlət büdcəsi qədər orduya vəsait ayırdıq. Və bu ordunun təminləşdirilməsi, ordunun müasirləşdirilməsi, ordu həm də insan faktoruna söykənir. Ordu təkcə, belə deyək ki, ən müasir silahların alınması kifayət etmir. Əlbəttə. Orada çox böyük mütəxəssislərin, hərbçilərin, peşəkarların o silahları işlədən, mühəndislik işi görən ordu deyirsiniz. Həmin o, deyək ki, əskərlərimizin, zabitlərimizin mənəvi tərəfini, büdcə tərəfini, iqtisadi tərəfini, onun ailə qayğılarının qarşılanması və bütün bu proseslər o qədər bir-biri ilə əlaqəli şəkildə bunun iqtisadi, mənəvi, psixoloji bütün tərəfləri bir elmi əsaslarla həyata keçirildi və çox mükəmməl bir ordu yarandı. Və ordumuz və bütün bunlarla paralel olaraq ölkə iqtisadiyyatının qeyri-neft sektorunun inkişaf etdirilməsi. Biz təkcə neftdən gələn gəlirlər və indi də qazdan gələn gəlirlərlə əgər iqtisadiyyatımızı davam etdirmiş olsaydıq, dövlət borcumuz bəlkə də bizim nə qədər artadır. İndi Azərbaycan xarici borcuna görə dünyada ən aşağı göstəricilərdir. Bu aşağı göstərici əslində çox müsbət deməkdir, çox yüksək deməkdir. Yəni göstərici baxımından. Ümumi daxili məhsulumuzun 6,5% qədər bizim xarici borcumuz var. Və valyuta ehtiyatlarımızla xarici borcumuzu müqayisə etdə 16 dəfə bizim strateji valyuta ehtiyatları, ümumi valyuta ehtiyatlarımız xarici borcumuzu keçir. Yəni, hansı məntiqə gəlir? Sizin də qeyd etdiyiniz kimi, iqtisadiyyatın mükəmməl şəkildə qurulması, müstəqil iqtisadiyyatın siyasətini, həm müstəqil siyasət, o müstəqil siyasəti, müstəqil iqtisadiyyatın bazasında formalaşması və bütün bu bizim qələbəmizin əsasını təşkil etdi. Digər tərəfdən çox saylı, indi biz hörmətli millət vəkillərimizdən biz hər ildə nə qədər iqtisadi sferanı əhatə edən mükəmməl qanunlar qəbul edirik. Bu iqtisadiyyatın formalaşması təkcə
ölkə daxilində hər hansı reformların aparılmasından kifayətlənmir. Eyni zamanda dünyada baş verən trendlər, monetar siyasət, o birisi tərəfdən də ki, fiskal siyasət. Rəqəmsallaşma dövründə hər şey yenidən qurulur sanki. Yenidən qurulması. İnvestisiya bayaq Jalə xanım, eyni zamanda Sevinç xanım qeyd etdi çıxışlarında. Ölkəyə investisiyanın cəlb olunması. Ümumi investisiya qoyuluşu bizdə 300 milyard dolları civarındadır. Bu qədər investisiyanın qoyulması və bu investisiyanı qoyan investor öz vəsaitinin, öz investisiyasının, ümumiyyətlə kapitalın qızıl qanunu budur. Əgər geri qayıtmasına əmin olmasa o investisiyanı yönəltməz. Ona görə deməli, çox mükəmməl qanunların qəbul olması, investorların hüquqlarının qorunması, ölkədə biznes mühitinin və investisiya qoyuluşu mühitinin qanunlara əsaslanması və bütün bunların hamısı o qədər böyük bir deyək ki, sferanı əhatə etməklə yanaşı mükəmməl addımlara söykənir. Ona görə də sizin qeyd etdiyiniz kimi bizim əldə etdiyimiz nailiyyətlər iqtisadiyyatımızın nəticəsindədir və Qarabağa bərpa və quruculuq işləri üçün 22 milyard manat vəsait ayrılıb indiyə qədər. Bundan sonraki dövrlərdə də 2026-cı ilin büdcəsinin ilkin rəqəmləri məlumdur. Təxminən hər ildə ayrılan indi o vəsait qədər yenidən vəsaitin ayrılması nəzərdə tutulur. İnvestisiyaların cəlb olunması nəzərdə tutulur. Bu investisiyaların cəlb olunmasının da əsasları var. Həm ölkədə, həm Şərqi Zəngəzurda və Qarabağda. Çünki iqtisadi sahəni, sənaye sferasını əhatə edən çox böyük potensial var. Və sənayinin bütün sahələrini o əhatə edən. Çünki orada bilirsiniz ki, bizim qazıntı məhsullarımız, faydalı qazıntılarımız var. Eyni zamanda kənd təsərrüfatı var. Eyni zamanda alternativ enerji üçün. Turizmin inkişaf etdirilməsi üçün və ona görə də həm deməli sosial infrastrukturlarla yanaşı iqtisadi sferanı əhatə edən böyük layihələr həyata keçirir. Bilirsiniz, Aydın müəllim, bax, indi hər kəs bu məsələləri, bu dövrü 44 günü müzakirə eləyəndə belə bir sözlə işlədir ki, yaranmış tarixi şəraiti düzgün qiymətləndirən Azərbaycan. Amma mənə elə hərdən elə gəlir ki, o tarixi şəraitin özünü Azərbaycan yetişdiribdir və mən niyə bu sözü deyirəm? Baxın, biz 5 ildir sülh ətrafında iş görürük ki, sülhə nail olaq və məlum deyildi ki, bu ümumiyyətlə nə vaxt ola bilər. Çünki Ermənistanın ümumiyyətlə bütün davranışından bu hiss olunurdu və üstəlik də havadarlarının, üstəlik də onlara dəstək verənlərin və regionda sülh istəməyənlərin xidməti nəticəsində. Amma səndəm Azərbaycan bugünkü günə artıq çoxdan hazır imiş, sülhə də hazır imiş və bu təkcə yeni şəhər qəsəbələrin salınması və siz demişkən yeni iqtisadi potensialların müəyyənləşməsi deyil. Hətta biz Zəngəzur layihəsinin, yəni böyük bir magistral yolların və xətlərin keçəcəyi hər bir detalına qədər hazır idik və o cümlədən Ələt ticarət limanından tutulmuş, yeni tikilmiş aeroportlara qədər və s. Bütün bunlar sanki qəpiyinə qədər böyük bir məbləğə hesablayanda çox böyük məbləğdən gedir söhbət əlbəttə. Sanki bütün bunlar hazır imişik və bu reallığı, bu tarixi şəraiti biz yaratmışıq. Çünki nəyə görə deyirəm, siz bayaq bunu qeyd etdiniz ki, investisiya qoyan şəxslər dəqiq əmin olmalıdır. Burada investisiyanı Azərbaycan özü qoyurdu və Azərbaycan hətta orta dəhlizin hər millimetrini özü tikibdir və bu il başa çatır ən nəhayət bu məsələnin sonuncu millimetrinə qədər biz bitiririk və Azərbaycan da öz hər qəpiyinin dəyərini biləndi və bu mənada çox arxain və əminlik olduğunu gördük və indi geri baxanda, təhlil geri eləyəndə görürük ki, sən demə bu tarixi şərait həm də biz Azərbaycan dövləti və Azərbaycan prezidenti yetişdirib və yeri gəlmişkən mən də Rasim müəllimə də bu sualı verəcəm. İndi biz bu görüntüləri də görürük. Azərbaycan xalqı bütün bölgələrdə zəfər parklarını və şəhidlər xiyabanlarını ziyarət edir. Azərbaycan prezidenti Gəncədə idi və orada bir dəqiqəlik sükutla yad etdikdən sonra Gəncə Memorial kompleksinin açılışında iştirak edibdir. Nəhəng bir kompleksdir və birinci mərtəbəsində muzey ekspozisiyası, ikinci mərtəbədə isə seminar, təlim, müxtəlif tədbirlərin keçirilməsi üçün nəzərdə tutulan mərkəzlər yerləşir. Eyni zamanda Azərbaycan prezidenti bax o bölgədə, istər Gəncədə, istər Mingəçevirdə, istərsə də digər ərazilərdə
məsələlərdə stadionların və ümumiyyətlə idman komplekslərinin açılışlarında iştirak edir. Bütün bunları mən niyə qeyd etdim və bu məsələ memorial komplekslərin həm də əhəmiyyətini. Rasim müəllim, siz bu detalı daha yaxşı bildiyiniz üçün sizdən soruşum. Biz Azərbaycan xalqı olaraq 20-ci əsrin əvvəlində oxşar bir təcavüzün, erməni təcavüzünün qurbanı olduq. Və Azərbaycanın bütün iri şəhərlərində qətliamlar törədildi. Bütün iri yaşayış məntəqələrində, hətta ən ucqar kəndlərdə belə erməni təcavüzü özünü göstərdi. Sözsüz ki, burada Zəngəzur hadisələri, Naxçıvan hadisələri və s. xüsusilə qeyd olunmalıdır. Və 1905-18-ci ili, mən hətta deyərdim 20-ci ilə əhatə edeyim, çünki Qarigen Nıjdi düz 21-ci ilə qədər Zəngəzur dağlarında Azərbaycan kəndlərini talan eləməklə məşğul idi. Bütün bunları görəndən sonra barışıq və sülh şəraitində yaşamaq naminə biz bir çox məqamları unutduq. Və həqiqətən də böyük bir bu unutqanlıq bizim üçün böyük problemlər yaratdı. İndi də biz sülh ərəfəsindəyik və sülhü istəyirik, sülh danışıqlarının ən belə bir yekunlaşmaq ərəfəsində. Bu sual öz-özlüyündən çıxır ki, növbəti dəfə biz unutqanlıq etməmək üçün nələri etməliyik? Şimdi onu demək istəyirəm ki, o 905-918-ci, 20-ci illərdə Azərbaycan bəli Ermənistan tərəfindən həm təcavüz, həm də ermənilər tərəfindən həm soyğunlarla üzləşmişdi. Ancaq hamını cəzalandırmışdıq onda. Və Azərbaycan həm Naxçıvana da, həm Qarabağa da nəzarətin təmin etmişdi və Bakıda da o qanlı hadisələri törədənlərə də dərs vermişdi. Ancaq təəssüf olsun ki, indi Sovet təbliğatı, bəyənilmə, bilmirəm, internasionalizm, bunlar şuarı altı ilə elə bil ki, bir barış təmin etmişdi və çalışırdı ki, bizim o yaddaşımız silinsin, ermənilərin vəhşiliyi yaddan çıxsın. Düşünmürəm ki, indi bunu kimsəyə edəcək ki, yeni nəsil o hadisələrdən bir xəbər olsun. Xocalı da yaddan çıxmayacaq, Qanlı Yanvar da yaddan çıxmayacaq. Bütün o bizim dağıdılmış ərazilər, hansıları ki, demək olar ki, ermənilər heç istifadə edə bilmirdilər. Sadəcə olaraq dağıdırdılar ki, tək ki, bura Azərbaycanlılarla bu torpaq məcbur olsalar qaytarmağa, ora Azərbaycan qayıda bilməsin. Axı o, onların məkirli planları və Rusiya ilə əlbir olaraq ondan ibarət idi ki, o 5 rayonu bizə azad edib qaytardığı halda ora Azərbaycan ordusu gəlməməli idi. İndi ordu gəlməyə yerə kim gedib o bərpa işləri orada erməninin ordusunun demək olar ki, nəzarəti altında həyata keçirəcəkdi, ya onun Rusiyanın orada hərbiçiləri iştirak edərək Azərbaycanın orada hərbi qüvvəsi olmadı. Kim idi gedib orada o vəsaitləri xərcləyən? Buna görə onların planları o idi ki, bu bir zolaq kimi qalsın və Azərbaycanlılar ora qayıtmasın. Onlar ki, hər yeri orada dağıdırdılar, talan edirdilər. Düşünmürəm, Azərbaycan daha bundan sonra yaddaşından o hadisələri, o tarixin, dərslərin çıxardası deyil. Və baxın, biz təbliğatımızı da düzgün aparırdıq ki, indi Sevinç xanım dedi ki, demək olar ki, o uşaqlar ki, anaların əlində o Qarabağı tərk etmişdilər, sonra tanklarla ora qayıtdılar. Və o insanlar ki, döyüşürdülər, onlar Qarabağı görməmişdilər. Çünki Qarabağ ürəklərində idi. Ona görə yaddan çıxmayacaq və indi mən bir millət vəkili də məktəblərdə də, tədbirlərdə oluram və görürəm ki, bəli, məktəbdən tutmuş, demək olar ki, bütün tədbirlərə kimi o, yəni, tarixi yaddaş ki, yeni nəslin də daimi qavrasınlar, bu iş aparılır və düşünürəm ki, aparılacaq. Barış öz yerində, tarixi yaddaş öz yerində. Bax, bu önəmlidir. Barış öz yerində, tarixi yaddaş. Çox gözəl dediniz bu sözü. Əslində, Jalə xanım, mən bunu niyə soruşdum? Çünki bir içimizdə bu qalır. İstər-istəməz bir narahatlıq qalır və əslində bu tikilən abidələr də, elə Xocalıda da memorial kompleksin tikilməsi, elə bütün bax bu məsələlər elə belə deyil. Çünki bu əyani bir vəsait olmalıdır. Və siz münaqişə dövründə, müharibənin
dayandığı, amma münaqişənin davam etdiyi dövrdə İrəvanda oldunuz və öz gözlərinizlə dağılmış Azərbaycan mədəniyyətini, Azərbaycan şəhərini gördünüz. Yəni qısa müddət ərzində söhbət 1925-ci ildən gedir. Ermənistanda İrəvanın sovetləşdirilməsi adı ilə Azərbaycansızlaşdırma periodu başladı və cəmsi bir neçə ilə qədim şərq şəhəri olan, yəni bizim Gəncə kimi, Şuşa kimi bir şəhərimiz olan İrəvan oldu müasir qırmızı daşlı erməni şəhəri və siz onu gördünüz. Bizim hər bir şeyimizi sildilər. 2012-ci ildə səfərimiz oldu. Bəli. Bax, bugün o silinməməsi üçün və yaddaşlarımızda daş kimi, daşlaşmış bir yaddaş kimi qalması ilə bərabər dərsliklərimizdə bax, bu gerçəyin çatdırılması. Elə bax, bugün Cənab Təhsil Naziri müraciət edibdir ki, Azərbaycan parlamentində ictimai müzakirə məsələsi müzakirə olunsun, Azərbaycan dili, tarix və s. dərsliklərinin. Bu da əhəmiyyətli, çünki vətəndaşlar da burada iştirak etməlidir. İllah da informasiya texnologiyalarının inkişaf etdiyi bir dönəmdə biz elə eləməliyik ki, bir də şəhid verməyək. Bir daha şəhid verməmək üçün demək, sərhəddimizin kəməndini qorumalıyıq. Doğrudur. Yazılan hər cümlə, qoyulan hər abidə əlbəttə ki, sadəcə bugünümüz deyil, gələcəyimizdir və biz tarixi həqiqətlərimizi elə həmin o yazılarımızın dili ilə, ədəbiyyatımızın dili ilə, memarlığımızın dili ilə yaşatmağı bacarmalıyıq gələcək nəsillərə. Tarix kitablarımızda, ədəbiyyat kitablarımızda təqdim etməyi bacarmalıyıq. Necə ki, 1905-ci ildəki hadisələri, faciələri biz illər boyu kitablardan oxuduq, böyük yazıçılarımızın əsərlərindən oxuduq. Bəli. Amma çox təəssüflər olsun ki, burada 3 nöqtə qoyuram, unutduq. Bütün bu başımıza gətirilənləri beynəlmiləlçilik havası altında yaşadığımız dövrlərdə Ermənistanın Azərbaycana qarşı, Türklüyə qarşı, Türk dünyasına qarşı durmadan pərdə arxasından, səhnə arxasından silahlandığı, silahlandırıldığı havadarları tərəfindən bütün ideologiya maşınlarından istifadə etdikləri bir zamanda biz təəssüflər olsun ki, Sovetlər dövründə bu beynəlmiləlçilik havası altında belə deyim ki, gələcək, daha sonraki illərdə başımıza gətiriləcək onlar bir düzəliş hazır buna hava deməyək də, buna təzyiq deyək. Çünki bir mənalı şəkildə Rasim əmi düz dedi ki, Moskva bunu bizə unutturmaq üçün hər bir şey eləyirdi. Təbii ki. Yəni bunu biraz da öz keyfimizdən və ya xoşumuzdan etmirdik. Bizə qarşı çox böyük ikili standart var idi. Düşünülmüş bir siyasət həyata keçirilirdi. Hətta belə deyim ki, bəlkə biraz mövzudan verilişinə bitməsinə çox az qalır. Biraz kənara çıxaraq. Ümumiyyətlə, hətta bizim etnik mənsubiyyətimizi, bizim türklüyümüzü hətta unutturmaq üçün hər addımlar atılırdı, hər cür addım atılırdı. Yəni biz bunları yaşaya-yaşaya doğulduq, böyüdük, müəyyən bir yerə gəldik, çatdıq və çox şükürlər olsun ki, bugün müstəqil, suveren bir ölkənin vətəndaşlarıyıq, amma qalib bir ölkənin vətəndaşlarıyıq, amma və lakin bu qalibiyyət, bu zəfər, bu uğurlar bizə hörmətli Aydın müəllim də söylədiyi kimi yaşadıqlarımızı unutmağa əsas vermir. Xeyr, biz belə deyim ki, qərəzli bir xalq deyilik, biz tolerantlıq, biz sülhpərvərlik arzuları ilə belə deyim ki, silahlanmış və gələcəyə addımlayan bir ölkəyik. Amma bununla bərabər əlbəttə ki, keçmişimizi unuda bilmərik. Keçmişimizi unutmaq gələcəyimizin təməlinin sarsılması deməkdir. Bu dövlətin isə əsasları, təməli çox əhəmiyyətli bir ideya üzərində qurulub. Azərbaycançılıq ideyası, dövlətçilik ideyaları və bu bizə Ulu Öndər Heydər Əliyevin yadigarıdır. Biz bunu unutmamalıyıq və siz söylədiniz, 2012-ci ildə biz səfərimiz vaxtı o zaman parlament heyətinin beynəlxalq təşkilatlarda üzvlük baxımından bir səfərimiz oldu bizim Ermənistana və ürəyimiz ağrıya-ağrıya biz Azərbaycanlı məhəllələrini gəzdik, Azərbaycan məhəllələrini gəzdik, meşidlərimizin, məktəblərimizin hansı hala salındığını gözümüzlə gördük və biz buna ikinci dəfə imkan verə bilmərik ki, bizim abidələrimiz, bizim mənəviyyatımız, bizim qan yaddaşımız, bizim gen yaddaşımız o torpaqlardan silinmiş olsun. Buna yol verməmək üçün isə ölkə olaraq, xalq olaraq, dövlət olaraq, ordu olaraq birlikdə çalışaraq gələcək nəsillərin yetişməsində əhəmiyyətli amil olan təhsilimizdə, təlimimizdə, maarifimizdə bu amillərə çox böyük bir diqqət yetirməliyik. Haqlısınız Cənilə xanım. Aydın müəllim, elə sualı sizə verəcəkdim. Buyurun. Və biz Rusiyanın o vaxtki ideologiyasından danışırdıq.
Və çox təəssüflər ki, indi də Azərbaycana qarşı o məkirli siyasətin həyata keçirilməsinə burada dəstək verən milli satqınlar da var. Xəyanətkarlar da var. Mən nəyi xatırladım? Sevinç xanımla biz 44 günlük müharibə dövründə Yeni Azərbaycan Partiyasının qərargahında çalışırdıq. Ayrı-ayrı şöbələri müdür idik. Hər gündə Sevinç xanım yadınıza gəlir, bütün parlamentin siyasi partiya olaraq, yəni bütün xalq birləşmişdi. Siyasi partiya olaraq bütün ölkələrin parlamentlərinə, xarici işlər nazirliklərinə, nə bilim, bütün dövlət strukturlarına Azərbaycan həqiqətləri ilə bağlı gündə nə qədər biz məlumatlar göndərdik, müraciətlər edirdik, teleqramlar göndərdik. Ancaq digər siyasi partiyalar da onun kimi. Ancaq bu geri gəlib onu deyəcəm, çünki o milli xəyanətkarlardan söhbət düşdü. Bizim xalqımızın gələcək, belə deyək ki, fundamental şəkildə inkişafı və monolit birliyindən söhbət düşdü və biz yeganə olaraq milli xəyanətkar Xalq Cəbhəsi partiyasını, Əli Kərimovu nə o dövrdə gördük, nə də indiki qələbəmizin əldə olunan qələbəmizlə bağlı Azərbaycanın səsinin çox yüksək tribunalardan gəldiyi bir vaxtda da bunlar səsini çıxartmır. Yəni, bizim milli yaddaşımızın daha da möhkəm olması üçün aramızdakı bu kimi digər qüvvələrə, mərkəzlərə, xidmət edənlərə də biz barışmaz öz münasibətimizi göstərməliyik. Yenə qeyd edirəm, həmin dövrdə də susurlar, indi də susurlar və Azərbaycanın bundan böyük nailiyyətləri, yenə deyim, qarşıdan nailiyyətlərimiz var. Bugünkü nailiyyətlərimiz bizim çox yüksək tərzdə bir, belə deyim ki, Aydın müəllim, mən üzr istəyirəm, amma onlar doğrudan da təkcə sussaydılar, çox böyük xidmət göstərmiş olardılar vətən qarşısında. Çünki onların susmağı ən böyük xidmət olardı. Təəssüf ki, onlar susmayıb. Var ki, orada hamı yektili olmalıdır. Təəssüf ki, susmayıb bizim əleyhimizə, bizim deyəndə Azərbaycanın əleyhinə, vətənin əleyhinə. Onlar vətənə müxalif idilər, onlar dövlətə müxalif idilər. O da aydındır, hansı mərkəzlərin sifarişini yerinə yetirirdilər. Sözsüz ki, bu Azərbaycan tarixində çox olub belə hadisələr və biz buna da artıq immunitetimiz var. Azərbaycan xalqının hər sıravi vətəndaşının immuniteti var. Və bəzən onlara elə gəlir ki, onlara milyonlarla tamaşaçı müxtəlif o şər kanallarına baxır. Onlar baxılmır ki, oradan nəsə götürsünlər. Əyləncə kimi baxırlar. Çünki onların siyasi oyunbazlıqlarının, siyasi çırkının tamaşaçısıdırlar. Onlar buna əyləncə kimi baxırlar. Çünki həqiqətən də aciz insanların son benefisi kimi görünür. Və əlbəttə, şəxsi maraqlar ikinci plana keçir. Və Azərbaycan xalqı harda olduğunu, hansı mövqedə olduğunu 44 gün ərzində də göstərdi, bu 5 il ərzində də göstərdi, bugün də, bax, bu ziyarətlərində göstərir, hər kəsin sözündə və dilində göstərir. Bunu da bir daha qeyd edin ki, o baxış rəqəmlərinə baxıb da çox da düşünməsinlər ki, onlara inanırlar və yaxud da etibar edirlər. Yenə deyirəm, əyləncəyə baxırlar. İndi müxtəlif onlar da bu cür əyləncə göstərə bilir, nə yazıqlar olsun ki. Amma bütün bunlar bizim nə qələbəmizi, nə də ki, bax, bugünkü günün tarixi əhəmiyyətinə zərrə qədər xələl yetirə bilmədi və bilməyəcək də. Biz hər bir şəhidimizin, hər bir qazimizin qarşısında baş əyirik, onların xatirəsini, onların ümumi adını və hər birinin fərdi adını ürəklərimizdə yaşadırıq. Görüşərik.